Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Necəsiniz, nə var, nə yox? Dostlar, bugün sizlərlə ictimaiyyətimizi açdıq. Hoş gəldiniz hər biriniz bizim gözəl ailəmizə, kanalımıza. Hər kəsi salamlayıram. Bugün çəkilişimizdə, dostlar, demək, mandalini pirok hazırlamışdıq. İstədik ki, bu çay süfrəsini demək çəkilişimiz inşallah sabah etbəd edirik. Mandalinla olan bu pirogumuzu bugün canlıda sizlərlə iqtidarımızı açaq. Çay süfrəsində həm söhbət edirik, həm də pirogumuzun dadına baxaq. Buraya çaylar süzüb, siz oturun. Sən ştatifə qoy, yəni sən notu qoymaq çaylar. Sizden de şerke salamlar. Dostlar bizim ihsanımız da indi ne sert düzünü ileri yüzürü sayın. Biraz heyecanlıyız. Canlıyla ayrı vakti video çekmiş bir ayrıca olur. Siz ona da bakın görün. Mesaj var ama sadece. Bu gözlere salamlar. Dostlar, qayınım üstündə sağlığı ağrıyır. Ona görə süfrəmiz otura bilmədi. Üzürlü sayın. Babanı sorsanlar, hamına rahatdır. Baba niyə çəkilişlər işlət etmir? Bunu sizə dəfələrlə qeyd eləmişəm. Baba, qardaşın oğlunun katisi var. Orada işləyirlər. Yəni, baba orada uzun müddət çayçı işləyir. İndi baba orada bağlıca bir məsələsi var. Orada çayçılıqla məşğuldur. Biz istəmirdik düz işləsin, ancaq özü istəyir ki, başı qarışsın evdə oturmaqdan. Baba da ona görə yoxdur. Bütün bölgələrin hamısını əvvəlcə salamlayıram. Hər birinizə təşəkkür edirəm. Çox sağ olun, var olun. Baxan gözləriniz var olsun. Hər zaman bizi dəstəkləyirsiniz. Əməyə dəyər verirsiniz. Baştan görüm okuyun. Akşin Abdül Rəhimov ilk like'larınıza görə təşəkkür edirik. Aysim Qasımov, salam, əllərinizə sağlıq, çox sağlamın, təşəkkür edirik. Murad Talibov, çox gözəl, təşəkkür edirəm. Möhtəşəm ailə, hər birinizi salamlayıram. Gözəl bacı, maşallah, çox sağ olun. Biz də sizi salamlayırıq, aleyküm salam. Akşin Abdül Rəhimov, Abdül Kərimov. Şəkidən salamlar, əleyküm salam. Nurhan Məmmədov, axşamınız xeyir, necəsiniz, çox sağ olun, siz necəsiniz? Murad Talibov, əllərinizə sağlıq, çox sağ olun, Allah razı olsun. Asim Qasımov, siz də sağ olun. Nihat Ərizadə, axşamınız xeyir, hər vaxtınız xeyir. Məhəmməd Əli, salam, əllərinizə sağlıq, çox sağ olun. Rasim Rızayev, salam, axşamınız xeyir, hər vaxtınız xeyir. Dostlar, bugün biz, yenə deyək, həyəcanlıyıq, ilk canımızdır. Hələ heç nə canlı da hazırlamadıq, ancaq bunu bir saat olar. Bugünkü çəkilişimizi hazırlamışıq. Hazırlama qaydası inşallah sabahki videomuzda olacaq. Biraz həyəcanlıyım, dostlar, üzülür sayın. İnşallah ki, bir dəfə canlıda
şirniyat mı, yemek mi, salat mı? İnşallah bir şeyler hazırlayarız. Seyyid'e Mustafa Yerba, her vaxtınız xeyir olsun. İsmail'den çoxlu salamlar, Əliyev salam, Şəmkirdən de size çoxlu salamlar olsun. Elnare Samuqdan salamlar, Əliyev salam. Turanə Süleymanov, Süleymanov. Salam Aynilə xanım, Napolyonun mətbəx resimlərində yumuşaq yağla etdilər. Sizdə soyuq su və yağla tərkib nədir? Napolyon demək olar ki, reseptler müxtəlifdir. Südlə etmək olur, suyla etmək olur. Yəni reseptler çoxdur. Hər istəyən müxtəlif reseptler edə bilər. Hər ikisi də gözəl alınır. Siz möhtəşəmsiniz. Artar. Çox sağ olun. Təşəkkür edirik. Hüseyin Səmətli, salam. Əliyevki, salam. Nihat Əlizadə, Şəmkirdən salamlar. Əliyevki, salam. Samir Noruzov, 2014. Axşamınız xeyir. Çox möhtəşəm ailəniz. Maşallah, Gəncədən salamlar. Əliyevki, salam. Çox sağ olun. Ağdam, Muradına. Axşamın xeyir olsun. Bacı, nə tərsiz? Yaxşı olun, gözəl ailə. Hər vaxtınız xeyir. Çox sağ olun. Təşəkkür edirik. Siz necəsiz? Çiçək. Salam, gözəl ailə. Əliyevki, salam. Axşamınız xeyir, gözəl ailə. Elnarə Uğuruzova. Çox sağ olun. Hər vaxtınız xeyir olsun. Asim Qasımov, uşaqlarınızı qorusun, uşaqlarınızı qorusun, amin. Çox sağ olun cümləmizin. Ailəmizə pənah qızı, salam gözəl ailə, əleyhə salam, xoş gəldiniz. Namaz Namazov, axşamınız xeyir, çox sağ olun, hər vaxtınız xeyir. Vasif Ehlimanov, salam gözəl, sərgəli və bazarlı xanım. Allah sizləri qorusun. Çox sağ olun. Təşəkkür edirəm. Musu 21-21. Salam, axşamınız xeyir, necəsiz? Hər vaxtınız xeyir, çox sağ olun. Sizlər necəsiz? Xoş gördük, çiçək yazıb. Çox sağ olun, xoş gəldiniz. Diana İmanova, salam. Dədə hardadır? Bəs, deyilədim. Baba işlədir, o... Gün orta saat 12-də gelir, akşam saat 10-11 yarısında gelir, ona görə baba yox deyirlər. Təranə Qasımova, əllərinizə sağlıq, çox sağ olun bacım. Mi 9 litri, nə gözəl, üzürlü bir ailə. Qoy mən kəsim, dayanım. Dostlar, üzürlü sayın, hər kəsin yazdıqlarını oxuyacağım. Telefonumuzu kəsək. Üzürlü sayın, demək olar ki, evdə biz də hamımız xəstələnmişdik. Yəni, şükür, biz biraz yaxşıyıq. Qaynanam da Hasandan ağrıyıb. Yaxşı olmuşdu, çox şükür, amma yenə yenidən o, yenə xəstələnir. Ona görə də çox istəyirdi ki, bu gün sizlərin o da canlıda olsun. Ancaq çox təəssüf. Dedik, heç nə olmaz. Üzürlü sayanlar. Harada qaldıq? Artar. Sizi kimi ata anaya halal olsun, çox nümunəvi ailəsiz, nə yazacağımı da bilmirəm. Çox sağ olun, təşəkkür edirəm. Allah hər birinizdən razı olsun. Ramin Musayev, salam. Əliyevki, salam. Xoş gəldiniz. Kənan Fərhadlı, salam, axşamınız xeyir. Necəsiz gözəl ailə, çox sağ olun, hər vaxtınız xeyir olsun. Nihat, Almanya'dan salamlar sizlərə. Əliyevki, salam. Bizdən də Şəmkirdən uzaq doğusu. Almanya'da yaşayan Azərbaycanlılara çoxlu salamlar olsun. Əliyev Emin, Bakıdan salamlar. Əliyevki, salam. Tez-tez açın, tez-tez canlı çəkin. İnşallah, Allahın izni ilə yəqin ki, inşallah bir dəfə canlı da şirniyyat mı, salat mı
İndi hələ ki təzədir, bir de eləyərik. Ağdan Moyradına, Amirə bacı, sizin qaynananız çox gözəl anadır. Allah korusun, çox sağ olun. Həqiqətən çox gözəl insandır. Allah bütün yaxşı analar, qaynaları korusun. Anaların əllərindən öpürəm. Bizə baxan anaların hər birinin gözlərindən, əllərindən öpürəm. Çox sağ olun, ay analar, gözəl analar. Rahim İslamov, axşamınız xeyir Amirə xanım. Əllərinizə sağ olun, çox sağ olun. Bu arada şimdi yaxınızın dağını etəyiniz. Rahim İslamov, axşamınız xeyir Amirə xanım. Əllərinizə sağ olun, çox sağ olun dostlar. Dostlar, bugünkü canlıda buyurun, istədiyiniz sualları. Bugün mən ancaq olar ailəmizlə olan suallar istəyirəm ki, baxın belə, ailə, yəni ailədən kənara çıxmayaq suallarda. Şirniyyatlardan, ailə münasibətlərindən, gəlin qaynan münasibətlərindən, evladlar, ananın evlada, evladın anaya, ataya olan münasibətlərindən. Baxın, belə bir olan söhbətdən istəyirəm ki, bu meselələrlə söhbət edək. Mi 9 litri, Rəbbim gözəl ailənizi qorusun, çox sağ olun, Allah razı olsun. Nihat Ərzadə, elə YouTube-da sizin kanalda axtarırım ki, görüm, tortun yanına qoyulan ramkanı necə edirsiniz? Ayaq üstə durur. Sağınıza gəldi, cavabınıza çox sevinərəm. Ramkanı siz necə dostlar? Baxın, mən ramkanı tortun yanına deyirsiniz, yəqin ramkanı. Onu şəkər xəmirin üstünə demək bu şeyət, dekor şeyət elindəki çıxartırırıq yazıları. Gətiririk, şəkər xəmirin üzərinə salırıq, üzərinə jelatin eləyirik ki, parıldasın. Qıraq hissəsini demək, yenə şəkər xəmirindən ramkaya alırıq. Axşamdan edirik, qurusun. Sabah istədiyiniz kimi necə istəyirsiniz, elə də qalır. Sadəcə arxa hissəsini biraz belə şəkər xəmirinə topa edib. Çöpünən, baxın, gələ edib, eləsəniz dayanır. Yəni, axşamlar etsiniz, elə dayanır. Müsal Hüseynova, salam bazı, əleyki salam, xoş gəldiniz. Rami Musayev, mən də gəldim çay içməyə, buyurun, gözüm üstə yeriniz var. Art, art, mənim Napoleon tortum, müəllim. Mənim mənim Napoleon tortu müəllimim. Müəllim Nigar Xalilova Twitter-dən sizə salamlayıram. Əllərinizə, əməyinizə sağlıq. Çox sağ olun. Bizdən də Twitter-ə çoxlu salamlar olsun. Twitter sevgili olan yerdir. Zahid olan yerdir. Twitter-də mənim yoldaşım qaynamın əmsi oğlu yaşayır. Onlara da çox masalar söyləyirəm buradan. Onlar da daim izləyicimizdir. Zahid qardaşlar, Çinzalə bazıma çox masalarlar söyləyirəm. Aydın Hatiyeva, axşamınız xeyir, gözəl ailə, əllərinizə sağlıq. Nənəyə də can sağlayıram, çox sağ olun. İlham İskəndərov, salam bazı, xoş gəldin sən də. Daim izləyicimizdir. Salam ailə bazı və onun mehriban ailəsini izləyəsiniz. Çox sağ olun bazı, siz yaxşı olun. İlkin Qasımov, salam bacı, əleyki salam, xoş gəldiniz. Təranən Nurzadə, salam Ayda xanım, əleyki salam, xoş olsun, çox sağ olun. Canlıdan 183. Dostlar, bu arada canlımızı bəyənməyi də unutmayın. Canlını paylaşaq ki, canımızdır. Sizlərin də yəni ətrafınızda dostlarınız, yaxınlarınız görsün, bəyin ki, canınız açsın. Fəhinə Bayramova, Beyləqandan salamlar, Amirə xanım, sizi çox sevirik, çox sağ olun. Allah razı olsun hər birinizdən. Ağdam Moyradinə, tərbiyəli ailəsiz, çox sağ olun, Allah razı olsun. Zaur Muradov, çox ağlı uşaqlarınız var, Allah saxlasın, çox sağ olun. Tümlərinizin balalarını Allah qorusun. Tahirə Məmməd Əmin, dərin hörmətim var, var olun və
Bəs o gözəl insan qaynanan sardadır. Yeni gələn izləyicilərin hər birini yenidən salamlayıram. Xoş gəldin deyirəm. Qeyd edirəm başlar. Nənə, sizdə sağlıq ağrıyır. İstəmədi o halda sizinlə canlıya çıxsın. Ancaq bayaq videomuzda inşallah sabah videoda görərsiniz. Yemək süfrəsində var idi. Sadəcə, indi dedi, bir gözüm biraz şişli, ona görə də istəmirəm. Canlıda yerə görünəm. İnşallah növbəti canlıda. Nənən də, baban da bacaraq ki, sizlərlə olsun. Zavud Muradov, Çıxan oxuduq, Tahirə Məmun oxuduq. Günlər Qasımova, salam axşamınız xeyir, hər vaxtınız xeyir. Rehimə Hüsənova, salamlar hoş olsun. Qaynananız üçün ürəyim gedir. Hər Şəmkirə gəzməyə gələndə gözüm qaynananızı axtarır. Yolda deyirəm, bəlkə görəm. Sən bacı, çox sağ olun, Allah razı olsun. Hasan Şəmkirə gələndə buyurun, qonağımız olun. Lap yaxından tanış olaq. Vafadar Quliyev, salam axşamınız xeyir, hər vaxtınız xeyir. Moskvadan salamlar, Amirə bacı, var olun, çox sağ olun, Allah razı olsun. Tərayinə Nurzadə, necəsiz, Saliyana salam deyin, çox yaxşı xahiş edirəm. Buradan Şəmkirdən Saliyana çoxlu salamlar. Oradan izləyən izləyicilərin hər birinə təşəkkür edirəm. İzləyicilərimiz oradan da çoxdur. Bütün bölgələrin hər bir yerinə çoxlu salamlar olsun. Allah hər birinizi qorusun. Namin Abdullayev, Qəbələdən salamlar. Əleyki salam, xoş gəldiniz. Namik Musayevov. Salam ay bacı, salam, xoş gəldiniz. Canlının şeyi, belə enlilə, elə bir şey çəkirik. Dostlar, sizə orada necə görünür canlı, bizə deyin. Tam ekran görünürmü, yoxsa qısa bir ekran görünürmü? Görünmət halde. Yaxşı durma, hana. Dilarə Səfərova, salam, axşamınız xeyir, sizi çox istəyirik, çox sağ olun. Bazı bizlər də sizi... Allah hər birinizdən razı olsun. Yazdığınız gözəl rəylərə görə hər birinizə təşəkkür edirəm. Anna Maria Kutin Abin Aynurə. Bu da daimi izləyicimizdir, xarici izləyicimizdir. Xoş gəldiniz. Yəni, o deyirlər, onlar bilmirəm, nə deyirlər, bilmirəm, başa düşünürəm. O, Anna Maria xaricdən yazılmışım, bu daimi izləyicimizdir bu da. Səidə Rızayeva, gözəl xanım, hər evə belə gəlin arzulayıram. Çox sağ olun, bacım, Allah razı olsun. Çək, maşallah, bacı, bacarqlı xanımsan, Allah razı olsun. Elnarə Uğuzova. Uğuzova, nəsə isimdir? Səsiniz deyəcək. Salam, Amirə bacı, əleykə salam, xoş gəldiniz. Səsimiz zəyək gəlir, bəlkə oradan uzaqsaq səsə var. Yox, o an orada şey yox, bəxtin əsə var. Dostlar, səsimiz yüzdə gəlir, yaxşı gəlirmi? Bir səsimizdən yazın, baxaq görək necə gəlir. Müsailə Hüseynova, Anilə xanım, sizin bişiriniz tortdan kaş ki çay içərdim, can bacı buyurun, nə zaman istəsəniz qonağımız olun, bizdə hər gün çəkilişdə pişirmiyyət olur. Gülüzar Məmmədova, salam Anilə xanım, Oğuzdan salam, Əliyyəkə salam, xoş gəldiniz. Bütün Oğuz əhlinə, şəkər ilə çoxlu salamlarınızı çatdırırıq. Bütün bölgələrə. Biz deyən hər kəsə salamlar. Salamlar. Hər birindən Allah razı olsun deyək, çox sağ olun deyək, baxan gözləri var olsun, like edən barmaqları ağrımasın. Turan Süleymanov, salam. Çox sevirəm sizi, Aynilə xanım. Allah razı olsun. Muratlı Hüseyin, salam. Mən sizi sevər izləyirəm, Aynilə xanım. Allah razı olsun. Rübabə Məmmədova, salam bazı. Əliyyəkə salam, xoş gəldiniz. İlham İskəndərov, Allah nənəmizə can sağlığı versin, çox meyriban insandır, çox sağ olun, amin inşallah. Elçun Məmmədzadə, gözəl ailəyə salamlar, əliyyəkə salam. Dostlar, bazardım da hamının mesajını oxuyum. Samir Novruzov, 2014, gəncədən salamlar, əliyyəkə salam. Murad, salamlar, salam. Məhəmməd Nəsirli, salam, axşamınız xeyir, hər vaxtınız xeyir.
Salam Aylin xanım, hər zaman bir dil hazırlayıram. Çox sağ olun, Allah razı olsun. Suni Kitchen, Aymirə canım mənim kanalınızda tanıt xahiş edirəm. Nədir kanalınız? Salam, çox şad oldum Saidə, çox sağ olun, hoş gəldiniz. Uğur gəlinizə, Qasım Zaidə, salam bazı, axşamın xeyrinə tərsən. Çox sağ ol bazı, siz nə tərsiz. Gülsabah Hüseynova, salam, maşallah, ideyalı ailə, əleyki salam. Faik Əlizaidə, axşamınız xeyir, əllərinizə sağlıq. Salam, hoş gəldiniz bazı. Məhəmməd Nəsirli, nə qəşək canlılarınız davamlı olsun, çox sağ olun. Qarabağ Azərbaycan, qurban necəsən, uşaqlar necədir, əleyki salam, çox sağ olun, şükür, uşaqlar yaxşı oldular. Aysim Qasımov, torlarımız eyladır, yazan dünyadır. Və burada kameranın etbəri yaxın olur. Ola bilsin. Tahir Məhəmmədli, Məhəmməd Emin, Məhəmməd Əmin, Muş olsun hamınıza, sizə olurlar, çoxlarım. Yunur, Eyvazov, Allah güzel bazı, sizi de izləyirəm, çox sağ olun, hoş gəldiniz. Şamilə, salamlar. Şamilə. Aşaka var. Tam Peterburg'dan size salamlar. Əleyki salam. Hoş geldiniz. Rehmine Hüsenova. Salamlar. Nuş olsun. Kaynanan için ürəyim gedir. Bunu da yapıldım. Bazı canlıda necə hazırlamanızı gözləyirik. Çok sevinirim. İnşallah söz verirəm. Güzel canlıda güzel şirniyyat hazırlayaram. Sonra yemeğe, sonra salat inşallah. Salam, əsl ailə, Allah korusun. Firuzə Bağırova, çok sağ olun, Allah razı olsun. Xəyalə Babayeva, Allah korusun sizleri. Bakıdan sevə-sevə baxıram, çok sağ olun, var olun. Asim Qasımov, bulkanın reseptini verin de, bir de bağlı tortu. Bazı bulkular müxtəlifdir, indi bilmirəm hansı bulkunu istəyirsiniz. Kanalda da bulku reseplərim çoxdur. Ballı tortun da resepi. Mən ballı tortun dostlar resepi. Demək, mən arı pətəyi eləyirəm. Ballı tort etməmiş. Edirəm, ancaq ballı tort belə ki, mən nə bilim, həmişə adını arı pətəyi qeyd edirəm. Demək, mənim resepimdə bir porsiya üçün 5 ədəd yumurta, 2 stəkən şəkər tozu, 1 stəkən duru yağ, 2 çay qaşığı çayını soda, sonra 3 xörək qaşığı bal, təxminən 5-6 stəkən da undur, amma onu az-az dökün ki, çünki tərkibindəki şəkər bal var, xəmir tez bərkir, buğun üzərində yarım saat unsuz bişirin, sonra yarım saatdan sonra onu əlavə edin. Yəni, bu haqda kanalda var, buyurub baxalım, oradan izləyə bilərsiniz. Bizim xəbər, axşamınız xeyir, gözəl ailə, necəsiz bazı, şirin tanıqlarım, yazan xanımdır, çox sağ olun, Allah razı olsun. Tərayinə Hüseynova, salam, necəsiz, həmişə maraqla izləyirəm, çox sağ olun, Allah razı olsun. Emilia, salamlar Rusiyadan, əleyki salam. Rusiyadan izləyən bütün Azərbaycanları da salamlayıram. Hər birinə təşəkkür edirəm. Muratlı Hüseyin, salam. Mən sizi sevək izləyirəm. Çox sağ olun. Zülya, axşamın xeyir. Ukraynadan salamlar. Hər vaxtınız xeyir. Ukraynada olan bütün daim izləyicilərimiz var. Onların da hər birinə təşəkkür edirəm. Çox sağ olun. Azərbaycanlılara da, orada yaşayan xaricilərə də, Ukrayna vətəndaşlarına da çox sağ olun deyirəm, Allah razı olsun. Nihat Kərimli, salam, axşamınız xeyir, hər vaxtınız xeyir. Salam, axşamınız xeyir, necə zahirə bazı öpürəm sizləri, Allah qorusun ailənizi. Nuray Quliyeva yazıb, çox sağ olun, Allah razı olsun. İlham İskəndərov, Aynurə bazı inşallah yayda Şəmkirə gələndə çox istəyirəm sizləri görəm. Bazı məmuniyyətlə buyurun, inşallah qismət olsun.
gözüm üstü yeriniz var. Aydanın günlüğü, çok güzel aile. Həmişə Allah sizi fənalarda saxlasın. Çok sağ olun cümlemizin ailəsini. Mi 9 litre. Aynırı xanım, tort siparişleri götürürsünüz. Bəli, götürürəm. Ama Şəmkir ailəsində, yəni... Mən şöldaşlarımda, canlıda, baxıda, bayrama salam söylüyorum. Bunu deyirlər, bunu hazırlar. Sağ olsunlar, herkesten Allah razı olsun. Sənam Geraylı, salam gözəl ailə, çox sağ olun, Allah razı olsun. Nihat Kərimli, Bakının Sabırçı rayonundan salamlar, əleyküm salam. Bakının Sabırçı rayonunda mən daimin ailəsi yaşayır, orada düzdür rayonda deyirlər, ama Bakıda da yaşayırlar, orada da yaxınlarımız, dostlarımız, tanışlarımız çoxdur, herkesi salamlayıram. Elnarə, Aynur xanım, Günel xanımla birlikdə çəkilişiniz olacaq, inşallah. Yayda olar, uşaqlar tətilə bıraxılanda. Arzum salam, əleykə salam. Müsailə Hüseynova, Göranboydan salamlar, əleykə salam. Hoş gəldiniz. Nihat Kərimli salam, əleykə salam. Qədəbəy Şınıq, bu da daim izləyicimizdir. Salamlayıram sizi, Allah ruzunuzu bol etsin. Qədəbəy Şınıq mahalından ateşli salamlar. Çox sağ olun gözəl yurdumuza, Qədəbəyimizə. Bizden de Şəmkirdən ateşli salamlar. Şəmkirdən kesirsiniz Qədəbəyə. Buradan çoxlu salamlarımızı aparın. Sevgi yuxusu, salamlar. Hoş geldiniz. Yusif Bayramlı, salam. Axşamın xeyir bacım. Mən oğlumun adıyla yazıram. Sizi çox sevirik, istəyirik. Çox sağ olun. Allah razı olsun ay bacı. Elşən Emirov, axşamınız xeyir, hər vaxtınız xeyir. İlknur Qasımov, bazı qonaq gələk, can buyurun, kim istəyir buyur, gələ bilər. Cavid Şirinov, salam, əleykə salam. Yaxında şunlar gəlsin. Yaxında aralarda kim var, buyurun, ələlik mandalinlə olan peroqumuz, bir də qaynanamın ad gününə ki, o gün pişirmişdim, 5-ci tür olan şiniyatımızdan. Kim istəyir, buyurun, qonağımız da olar, Allah verənlə nəyimiz var, süfrədə çayımızdan. Düzdür, bugün dostlar samovar qaynada bilmədim, vaxt olmadı, amma belə ayrı çayımız var, buyurub gələ bilərsiniz. Aysim Qasımov yazan qızıdır, Beyaqdan, Beyaqadan Günay, Beyaqadan, aleykü salam, Günay xan başa düşmədim, Beyaqadan nədir? Hüseyin Babayeva, salam, sizi çox sevirəm, çox sağ olun, Allah razı olsun. Dostlar, üzrünü sayın, like etməyi unutmayaq, kanalı bəyənin ki, dostlar, canlıya çoxlu izləyicilərimiz gəlsin ki, bizim ilk canlımızdan xəbərdar olsunlar. Müsailə Hüseynova, axşamınız xeyir. Gəl, bayram, gəl. Buyurun, kim istəyir buyursun. İsmail Məmmədov, salam, əleykə salam. Hüseyin Babayeva, gözəl bacım, hoş gəldiniz. Cavid Şirinov, Aynur xanım, sizin daim izləyiciniz, çox sağ olun. Sizinlə qonşu olmaq istərdim, şiriniyyatlarını çox sevirəm. Çox sağ olun, Allah razı olsun. Anna Maria yazıb, bunu tərcümə edək. Lider, Lidsin, bu şey Portugal, şeyden yazır, İzrail'den, İspanya'dan. Üzürlü sayın Anna Maria, başa düşmədim, nə yazdınız? İndi uşaqlar Google'dan tərcümə edib, cavablandırarıq. İspanya'dan yazdınız. Ev tortları Şirvan, axşamınız xeyirəcəsiniz, hər vaxtınız xeyir, xoş gəldiniz. Ramiya Bayramova, salam, axşamınız xeyir, hər vaxtınız xeyir. Validə ana, xoş gəldin ana, salam axşamı xeyrəzlərim, çox sağ ol ana, Allah razı olsun. Aysim Qasımov, Allah şəfanızı versin, amin. Cümləmizin xəstəlik bütün demək olar ki, Azərbaycanın hər bir yerini dostlar, hər kəs bu gündədir. İnşallah hamı yaxşı olar. Hüsyün Babayeva, sizin kanala abunəyik, çox sağ olun, Allah razı olsun deyirik. Soft videoları, axşamınız xeyir, Aynur bacı, hər vaxtınız xeyir.
Aziz qul, salam bazı, əleykə salam. Valdə ana, ellərinizdən öpürük. Çox sağ olun. İlham İskəndərov, salam valdə ana, necəsiz, baba necədir, salam deyərsiz. Maharət Rəsulova, salam, əleykə salam. Nənən deyir, səsiniz yaxşı gəlmir. Dostlar, səsimiz yaxşı gəlirmi? Yazın görək. Səsimiz, anam yazıb ki, səsiniz yaxşı gəlmir. Sizi çox bəyənirəm. Çox sağ olun, aciz qul. Salam xanım, krem şantını çəki ilə alanda nə qədər istifadə edirsiniz? Bir böyük tort üçün. Krem şantını dostlar, mən bu indi baxın, təzə almışam bugün. Göstərim, mən əli göstərəyəndir. Dostlar, baxın, krem şantı məndir. Mən sayılı bilirsiniz ki, mən izləyən ilə edə bilir ki, mən tortumu nasıl sayılı edirəm. Baxın, belə bir kilogramlıqdır. Belə alıram. Bir tort üçün, məsələn, indi baxır torta, təxminən birinci stəkən yarım, demək, toz krem şantıdan stəkən yarım da bilirsiniz, həmişə qeyd edirəm. Krem şantı bir stəkən dolu olsun, amma suyu bir barmaq aşağı olmalıdır. Bundan istifadə edirəm. Yəni, çox istifadə edəməyək. Az-az eləyək ki, lazım olduqda yenidən bir də hazırlayaq. Artıq qaldı. Ağzına çıxandan sonra yenidən bu ağız səsini belə bükürük. Baxın, belə bükür. Başqa bir salafana salıb, qoyuruq soyuducuya. Nə qədər desəz, yəni bir müddəti var. Saxlamaq mümkündür. Baxın, belə istifadə edirik. Nəcəfli, salam, bunu oxudum. Tomar 753, axşamın sərbazı, hər vaxtınız xeyir. Aydan Abiyeva, salam, Aylı xanım, Bakı şəhəri Nərmanovdan Aydandır sizə yazan. Anam bütün videolarınızı izləyir, dəllərim qızıldır, maşallah. Çox sağ olun, Aydan xanım, ananızın dəllərindən öpürəm, gözlərindən öpürəm. Çox sağ olsun, əziz anamız, Allah sizi də nə qorusun. 5-5 Lord, salam, axşamınız xeyir olsun, Aylı bacı. Sizi çox istəyirəm. İnşallah uğurlarınız bol olar. Allah o gül balalarınızı saxlasın. Əziz yerlilərim, çox sağ olun. Bacı, Allah razı olsun. Allah bütün balaları qorusun. Hamının balası inşallah istədiyi yerə nail olsun. İstədiyi kimi gözəl evlatlar olsun. İçində də bizim evlatlarımız. Elşən Əmirov, sizi Moskvadan izləyirik. Çox sağ olun. Allah razı olsun deyirəm. Qarqaş Səlimov, axşamı xeyrayla bazı Yevlaqdan sizə salamlar. Əleykə salam, Yevlaqdan olan bütün izləyicilərimi də salamlayıram. Yevlaqdan mənim bir yaxın, gözəl bacım var. Ən yaxın rəfiqəm olur, qız vaxtı, Vəfa. Onu salamlayıram, ona çoxlu buradan ateşli salamlarını çatdırıram. Taliyyə Salahzadə. Naxçıvandan sizin ailəyə salamlar, əleykə salam, Naxçıvan əhlilərə buradan çoxlu salamlarınızı çatdırırıq. Naxçıvanın bütün bölgələrinə salamlar olsun. Yeganə Salahzadə, bunu dedim. Yeganə Şafiyeva, salam gözəl ailəmiş olsun, çox sağ olun bacım. Sevgi yuxusu, Gürcistandan salamlar, əleykə salam, Gürcistanlı izləyicilərimin də, Gürcistan əhlində bütün salamlayırıq. Kənd həyatı göç əsgər, salam Ayşə, bazı necəsən, xoş gəldin, salam axşamınız xeyirmiş olsun, əllərin qızıldır, çox sağ olun, inşallah dostlar, tezliklə kənd həyatı göç əsgərdə gözəl bir çəkdişimiz olacaq, onlara Akstafıya qonaq gedəcəyik, bizi qonaq dəvət edirlər inşallah. Onlarla güzel bir çəkilişimiz olacaq. Qaynanam da yaxşı olsun inşallah. Biz izləyin ki, güzel bir çəkilişimiz olacaq. Kənd həyatı küçük əsgərdir. Bizim izləyicilərimiz onları da izləyirlər. İnşallah ki, çəkilişimiz alınar. Sabit Şirinov, valide ananı salamlayırıq. Əleykə salam, validən özü burada da hamız izləyir. Səidə, salam Aylı xanım, sizi çox sevirik. Öz ailəmiz kimi, çox sağ olun bacı, Allah razı olsun deyirəm. Mən də inanın ki, bu kanal açandan dostlar, o qədər sevinirəm ki, yaxınlarım, qohumlarım artıb, hər bir rayonda, hər bir ölkədə, hər bir şəhərdə özümə yaxın bildiyim analarım, bacılarım, qardaşlarım var. Hər birinə təşəkkür edirəm, çox sağ olun. Həqiqə
həqiqətən çox bir məsələ var. Deyir, arxalarından, ürəklərindən ki, hara geçsəm, hansı rayonda, hansı şəhərdə bir çətinliyə düşəm, nə qədər olmasa o rayondan, o kənddən bizi izləyərlər, bir izləyicimiz olar, onlara sığınarıq, qonaq olarıq inşallah. Məhəmməd Əli, inşallah canlılarınız davamlı olar, çox sağ olun. 5-5 lov, Arira bazası, Şəmkin harasında yaşarsınız? Bazı bir Şəmkirin, Morul, Böyük Banizanın yanında, o kesmiş köhnəki Baniza var. Orada Böyük Banizanın yanında oluruq, yəni bu tərəflər Morul sayılır. Məhəmməd Əli, bunu dedim. Fərqanə Ramazanova, qaxtan salamlar bacı, əllərinə sağlıq, çox sağ olun, Allah razı etsin. Yaxşı çəkməsiniz, kameranızı düzəldin. Bayaqdın deyir. İlk dəfədir, üzürüz sən dostlar, həyəcanını biraz yoxlamaq üçün. Biz də istəyirik ki, izləyicilərimizlə tanış olaq, biraz oturaq söhbət eləyək, mesajlarını oxuyaq. Suallarına cavab verək. İnşallah tez olasın. İnşallah Allahın izniylə. Bir şey hazırlayaram. Həm oturu söhbət eləyərik, həm hazırlamağını canlı-canlı görərsiniz. Həm ailəmizlə belə söhbətimiz olar inşallah. Fejeno, salam bacı, hər şeyi hər zaman gözəl yaradırsınız. Sizdə xüsusi istedad var. Var olun, 1000 abunəçi olmaq diləyilə. Çox sağ olun, bacım. Allah razı olsun. Allah hər kəsin ürəyinə görə versin. İnşallah bu adını sizlərlə başlamışıq. Sizlərlə də irəli gedərik. İstədiyimizə nail olarıq. Anam yazım onlara. Seyfəddin Çobanoğlu. Bu da bizim daimi izləyicimizdir Türkiyədən. Hoş gəldin, abi. Salam, ben Türkiye'den. Sizi eşimle devamını izliyorum. Çok selam. Aleyküm selam. Bizden de Türk kardeşlerimize çok selamlar olsun. Bizim ilk günden olan izleyicimizdi. Vətənim sən Azərbaycan. Her gün orta yemek yiyende sizin videolarınızı da yemek yiyirəm. Vallahi çok sağ olun. Allah razı olsun. Allah günahımızdan kessin. Göz hakkınızı deyirəm. Her defa dostlar halal edin. Biz indi resim kanal olarak məcburən bunu paylaşırıq, göstəririk. Ailə, bir ailədə necə ailənin geçişatını, yediyini, içdiyini, yəni bişirdiyimizin içdiyini göstərməliyik. Üzürlü sayın, göz haqqınızda halal edin. Fepe, salam. Anira bazı Qəbələdən izləyirəm, uğurlar arzulayıram. Çox sağ olun, Allah razı olsun. Ha, gəl. Güllər Məhərrəmov, əllərinə sağlıq, çox sağ ol bacım. Sabuha Samedova, efir donub. Məmməd Məmmədov, salam Ayra bacı, təşəkkür edirəm, səsiniz çox zəif gəlir. İndi də gözəkli gəlir. Emil Fərmanov, salam Ayra xanım, necəsən, sizi çox istəyirəm, çox sağ olun. Videolarınızı səbirliklə gözləyirəm, hər zaman çox sağ olun. Kemalə Sultan, salam bacı, xoş gəldin. Mənim gözəl, dəyərli bacılarımdan da biri budur. Gəncəyə çoxlu salamlar olsun daimi izləyicilərimizdən. Ay, nə gözəl canını açıbsan, gözəl bacım. Salamlayıram bütün ailənizə. Çox sağ ol, ay bacı. Abbasova, axşamınız xeyirlisiniz. Çox sağ olun, hər vaxtınız xeyir olsun. Arzum, Tümen şəhərindən salamlar. Aleyküm salam, xoş gəldiniz. Tümen'de yaşayan bütün Azerbaycanlıları da salamlayıram. Çok sağ olun. Usta Şahbələt, Kürt Əsgərdən salamlar. Aleyküm salam, hoş geldiniz. Lida Moda, Lint Moda. Bu da xaricidir, başa düşmədim. İlaha İsmailova, salam, sizi salamlayıram. Sizin resimlərinə çox yararlanmışam. Əsas da bağlı tortunu Şəmkir rayonunun Çınarı qəsəbəsindən salamlar. Əliyə ki, salam bacı, çox sağ olun. Allah razı olsun, hava xoşunuz olsun. Gədəl bəy Şənıq, valide nənəyə salamlar. Əliyə ki, salam. Özü validənə buradadır. Bütün salamlarınızı, dualarınızı oxuyur. Gülsaba, Hüseynov, axşamı xeyir, gözəl ailə, əlləri qızıl xanım, çox sağ ol bacım.
kənd həyatı köç əsgər, uğurlarınız bol olsun. Çox sağ ol Ayşe bacı. Sedəgül Quliyeva, salam Aynur xanım, xoş gördük sizləri. Allah ailənizi qorusun. Çox sağ olun. Ya vaxt tapan kimi sizi izləyirəm. Çox səbirli xanımsınız, qaynanan, çox sakit insandır. Çox sağ olun. Var olun. Aynur Niftəliyeva, canım Aynurəm, öpüyorum sizi. Çox sağ ol bacım. Link, bu da ingiliscəni başa düşmədim. Mansurova Rubabə, salam Aynur xanım, aleyka salam. Hakan Hakan, bu da daim izləyicilərimizdən də salam, xoş gəldiniz. Bacı, nə yaxşı oldu, canlı astınız, xoş gördük sizi, çox sağ olun. Sizlərdən çox şeylər öyrənmişik, halal edin, halal xoşunuz olsun. Siz də göz haqqınızı halal edin, nə hazır paylaşıram, hazırlayırsınızsa halal halal xoşunuz olsun. Hazırlayanda da, paylayanda da dostlar gərək halallıq alasan, düzgün paylayasınız ki, paylayaq ki, izləyicilərimiz də bizdən faydalansın, hazırladıqları ehtiyat silah olmasın ki, hər kəs faydalana bilsin. Validə ana, sizə daimə salam olsun, çox sağ olun. Qaynananız görünmür, qaynanan üstünüzə sağlıq, qeyd elədim xəstələnib. Yağmur İsayeva, salam, axşamınız xeyir, hər vaxtınız xeyir. Lindas Modar, yenə ingiliscədir, başa düşmədim onu. Meksikadan salamlar yazıb. Ramiyə Bayramova, uğurlarınız bol olsun, çox sağ olun. Cəfarova Zülya, bu da daim izləyicimizdir, Moskvadan salamlar. Aleykə salam, bacı, xoş gəldin. Salam Evreniya. Evreniyadan salam, bu da Evreniya ingiliscə yazıb. Dilarə Səfərova, bu da anama yazıb. Gülnaz Qasım, salam, aleyküm ablam, aleykə salam, xoş gəldin. Türk qardaşlarına çoxlu salamlar olsun. Gülsaba Hüseynova, maşallah, Mədəni xanım, axşamınız xeyir, necəsiniz, hər vaxtınız xeyir. Əminə Hüseynova, salam, necəsən, gözəl gördüm. Görünüşlü və dadlı şirinətlər, yeməklər pişirirsiniz. Əllərinizə sağlıq. Əhmədlidən Əminə xanımın qızı. Çox sağ olun. Allah razı olsun. Var olun. Baxan gözləriniz var olsun. Əlgür kimi? İlham İskəndirov. Validə ana, sizdən incimişəm. Niyə Bakıya gəlmişsiniz? Çoxdan məktəbsərində görünmürsünüz. Çox sağ olun. Allah razı olsun. İnşallah. Mamam da ağırırdı dostlar. İnşallah gedər. Ayaz Məmmətli, sizi çox sevirik Aynur xanım. Çox sağ olun, Allah razı olsun. Lalertan Er, siz və Gülyan xanımı görəndə həvəsə gəlirəm. Mən də bir şeylər bişirməyə. Çox sağ olun, Allah razı olsun. Əli Cəfərov, salam, axşamınız xeyir, hər vaxtınız xeyir olsun. Emil Fərmanov, Allah köməyiniz olsun, çox sağ olun. Kəmalə Sultan, canım validə, anam, aleykə salam, aleykə salam. Ülviyyə Cəfərova, salam bazı, xoş gəldin, bu da daim izləyicilərimizdəndir. Salam, axşamınız xeyir olsun, Allah şəfa versin, amin. Çox sağ olun. Gülsahbah Hüseynova, turbuska bişirin, zəhmət olmasa. Bazı turbuskanı bu yaxından bişirmişdim. İnşallah bir dəfə yenə hazırlayaram. Gədə Bəyşınıq, validə nənəyə salamlar, əlökə salam. Ferok Lays, Aynur xanım, sizi Gürcistandan salamlayırıq, sizi çox sevirik, çox sağ olun. Gürcistan əhlinə çoxlu salamlar olsun. Elnur Orucov, salam, əlökə salam. Aynurə Əliyevə, axşamınız xeyir olsun, gözəl ailə, sizləri çox istəyirəm, çox sağ olun, var olun. Mansurova Rübabə, nuş olsun, sizi Rusiyadan salamlayırıq, çox sağ olun. Arzum yazıb, Salyandan salamlar, aleykə salam. Emin Fərmanov, İsmailidan çoxlu salamlar sizlərə, aleykə salam. Usta Şahvələtdən, Validana, biz də sizləri salamlayırıq üç əskərdən. Soft Grill. Axşamınız xeyir, qabiliyyətdə Aynura bazı, pişirdiniz, hər şey superdir, əllərinizə sağlıq, Rəbbim gözəl ailənizi qorusun, böyüklər başda olmaqla, çox sağ olun, Allah heç bir evi böyüksüz etməsin,
Böyüklər evimizin dini bərəkətidir, evimizin neşəsidir. Necə uşaqlar evin neşəsi olduğu kimi, böyüklər də onu kimi. Böyüğün heç bir evə ziyanı yoxdur. Allah onları başımızın üstündən əksik eləməsin inşallah. Vəsilə Qasımova, salam Ayrıca bacı, necəsən? Aleyküm salam. Zümrüt Babayeva, axşamınız xeyir Ayrıca xanım. Həyatın, həyat dilədiyin kimi olsun inşallah. Çox gözəlsiniz, çox sağ olun, Allah razı olsun. Hakan, Hakan, gəlinlərə örnək bacım, çox sağ olun, var olun. Aydan Abiyeva, siz və qaynananıza çoxunuza salamlar. Anam bütün videolarınızı izləyir, əllərin qızıldır. Çox sağ olun, ananızın da əllərindən öpürəm. Var olun. Əlindən bu çayını da dəmli bir zazıdır. Rəmziyə, salam Ayrıca bacı, necəsən? Sizi çox sevirik, çox sağ olun, Allah razı olsun. Salam Ayrıca, Amal Həsənova, bu da bizim daimi izləyicimiz. Xoş gəldin qardaş, Allah sizlərə ömür versin. İnşallah, yaxşı gündə görüşək. Salam Ayrıca xalam, necəsən? Allah ailənizi qorusun, sağ ol Amal qardaş, Allah razı olsun. Məhəmməd Məhəmmədov, səsiniz zəif gəlir, düzəltdik bacı. Aynuri Əliyevə, validə xalam, necəsən? Niyə gəlmirsiniz Bakıya? Emil Fərmanov, mən yazdığımı oxuyun da, oxuyuram bacı, bütün hamının yazdıqlarını bir oxuyuram. Zeynəb İsmailova, salam Ayrıca bacı, sizin daimi izləyicinizlə çox sağ olun, var olun. İlham İskəndərov, Ayrıca bacı, səsin çox zəif gəlir. Əl onun səsinə bax görək, bir de o şeyi taxırsan deyə elə gəlir. O şeyi çıxar da, qudursun götürərsən, onu üzə. Onu bilsin ki, o sabitli qoymur, onu səs getirməyə. Onu çıxar. Arzum, ulanlıq görsənir canlı, indi düzəltdik bacı. Nurayinə Natiq, salam Ayrıca bacı, aleyküm salam. Gül Sabah Hüseynov, Ayrıca xanım, sizi çox sevirəm, elə qaynanalarına Allah kömək olsun, o gözəl insandır, çox sağ olun, var olun. Lindis Moda, Ayrıca Loft, bu da ingiliscəri, sonra hamısını tərcümə edib cavab yazacağım. Amal Həsənova, nə? Nənənin babanın əllərindən öpürəm, çox sağ olun. Aynur Yolçıyeva, axşamınız xeyir Aynura xanım, sizə uğurlar. Çox sağ olun, var olun. Akşin Abdülkərimov, səsiniz zəif gəlir. Aqasi Quliyev, salam Aynura bacı, nə tərsiniz? Çox sağ olun, siz nə tərsiniz? Ayanın mətbəxi, xoş gəldiniz, salam. İsmailidən sizə salamlar, Emil Fərmanov, əleykə salam. Xəyalə Yusubova, Bakının Əmirzan kəndindən salamlar. Bakının bütün, Bakı şəhərinin bütün kəndlərinə, qəsəbələrinə, hər rayonuna salamlarımızı çatdırırıq. Bizi bütün kəndlərindən, rayonlarından izləyirlər. Hər birinə təşəkkür edirəm, var olun. İnşallah Bakıya qismət olar, gələrik. Orada sizlərlə bir görüşümüz olar, dostlar. Nurayinə Natiq, mən Qubadan sizi salamlayıram, sizi sevərək izləyirəm, çox sağ olun. Quba, Qusar, Xasmaz rayonuna da çoxlu salamlarımı çatdırıram. Bizim oradan daim izləyicilərimiz çoxdur. Var olun deyirəm, baxan gözləriniz var olsun. Polad Daşdəmirli, salam, çox gözəl şirinliklər bişirirsiniz, çox sağ olun, təşəkkür edirəm. Rehminə Hesənova. Can, çox sağ olun, dəvətiniz üçün minnətdaram. İnşallah Allah yol açar, qismət edər, görüşərik. Siz də bacarmısınız, əlbəttə öz yerində. Amma videolarımızda qaynananızı görəndə lap sevinirəm. Çox sağ olun, var olun. Dəyanət Məmmədova, Qəbələdən salamlar. Daimə baxıram sizi, sizə ses az gəlir biraz. Düzəltdik bacı, telefon altında demək sabitka var idi. O, qoymurmuş səs çıxmağa. Çox sağ olun, Qəbəliyə də çoxlu salamlar. Bəhruz İskəndərov, Aynura xanım salam. Biz sizi çox sevirik, ailənizi çox bəyənirik, sizdən çox şey öyrənmişik. Sizə təşəkkür edirik, belə gözəl kanal açmışsınız. Uğurlarınız bol olsun,
Her zaman sevilirsiniz. Bunu yazan kadındı. Çok sağ olun, var olun bacım. Halal hoşunuz olsun. Hazırladıklarınızı şirin ağızla yiyen. Nail'e Mehmetli. Akşamı kıyır bacı ne yakışı canını atmışsan hoş oldu sizi görmek. Çok sağ olun, var olun. Bir de siz okuyorsunuz mu? Bir kudum çaydı. Şeyi de kaldı. Elmir Orucu babam. Yani oku görürüm. Ben bir Elnur Orzu. Çok sağ olun. Siz severiz. Değerli çok sağ olun. Buradan oku. Onu alır. Mehmet Mehmetov Şerçi'den salamlar. Yecane Qasımova. Aleyküm selam. Yecane Qasımova. Salam necəsiniz? Qaynanızı təbrik edirəm. Allah can sağlığı versin. Çok sağ olun. Maşallah mehriban ailəsiniz. Salam hamınızı, ballarını öpürüm. Çok sağ olun, var olun. Dua zamanı. Salam Aynur xanım, Allah var olasınız. Sizi çok sevirik, əlləriniz qızıldır. Allah ailənizi qorusun. Mənim də səhifəm dəstək olsa sevinirəm Aynur bacı. İnşallah. Bunun adı Rusya'da nasıl? Maya Qurbanova. Maya Qurbanova. Urusu Ersun'a Ersun. Salam bacı, ellerinize sağlık. Kür kasabasından salamlar. Aleyküm selam. Doğru boya başa çatdığım Kür kasabasına da çoxlu salamlarımı çatdırıram. Müəllimlərimə, sinif yoldaşlarıma, bütün yaxınlarıma, tanıdıqlarıma buradan da çoxlu salamlar. Yusufa Bağırov. Baxın dijital. Yusufa Bağırov, salam xanım, Allah rüzunuzu bol eləsin. Çok sağ olun, var olun, Allah razı olsun. Benofisi Əsədova, salam axşamınız, siz necəsiniz? Əliyətə salam, çok sağ olun, yaxşıyam. Kənd həyata köç əsker, əziz bacım, sizi Ağsafa rayonunun köç əsker kəndindən izləyirik. Çok sağ olun. Lıyeva, validə xala siz çəkilişdə iştirak edəndə lap əli olur. Çox sağ olun. Validə xala gələndə İnşallah dostlar, bu bir dəfə anamda bizdə olanda canına çarıq. İnşallah Allahın izni ilə validə ananın canını görərsiniz. Bir yaxşı işinti eləyəndə çəkilişdə olaraq onda hamımız, qaynanamda, anamda, ailəmizdə hamımız inşallah canı da sizler olarak. Hakan Hakan çok xahiş edirəm. Like edin. Çok sağ olun. Var olun. Allah ürəyinizə görə versin. İndi dostların birinci canımızdır. Like edin. İnşallah. Bizi sevindirərsiniz, ürəkləndirərsiniz ki biz de inşallah bir daha canlaşmaq kismet olar. Sonya bu da Amerika xaricidir. O ağıllı balalarını Allah saxlasın. Gülsaba, çok sağ olun. Bütün cümlemizin balalarını. Arif Sintez, Sabirabad'dan salamlar. Aleyküm selam, hoş geldiniz. Sesiniz deyir, yaxşı gelmir gene. Ben gelmiyorum. Orada kaldı görün. Allah uzunuzu bol eləsin. Amal Həsənova yazıb. Nənənin ad günü təbrik edildi, yüz yaşasın. Allah üstünüzdən əksik etməsin. Çox sağ ol, Amal qardaş. Allah razı olsun. Amin inşallah deyək. Polat Daşdəmirov, çox gözəl ailəsiz. Çox sağ olun, var olun. Sayalı Kərimova, bu da bizim daim izləyicimizdir. Çox sağ ol, bacı, xoş gəldin. Günnar Əliyeva, Moskvadan bir şəmkirli olaraq şəmkirimizə salamlar. Əleyküm salam, xoş gəldiniz. Aygül Məmmədova, Moskvadan salamlar, gözəl ailə, əleyküm salam. Moskvaya da bizdən çoxlu salamlar. Asif Tağıyeva, salam Aynur bacı, necəsiz? Sizi sevərək izləyirəm. Zəhmətkeş xanım, çox sağ olun, var olun. Yenə ingiliscədir. Amal Həsənova, canında gördük, şad olduq, əlləriniz qızıldı, çox sağ olun. Payız Qoxulu, Göyçaydan salamlar, əleyküm salam. Göyçaya da çoxlu salamlarımı çatdırıram, var olun. Allah razı olsun deyək. Ali əmi oğlu Paravet necəsiz? Pirvet necəsiz?
Həmişə Qasımovlar ailəsinə atəşli salamlar. Əli ki salam, xoş gəldiniz. Əli. Əli kimdir? Əli əmoğlu var. Əli çoxdur bizdə. İndi kim yazıb? Qasımovlar yazırsa özümüzünkilərdəndir. Sonia Aferitika. Bu da xarici də başa düşmədim. Hakan Hakan Valdanaya yazıbdır. Sayalı Kərimova. Necəsiz Ayrıca bacı? Çox sağ olun. Siz nətərsiz? Gül Bursalı. Türkiyədən salamlar. Əliyəkə salam. Bizdən də Türk kardeşlərimə, ablalarıma çoxlu salamlar olsun. Kemalə Sultan. Gözəl qəlbli Ayrıca bacım. Çox sağ ol bacı. İnşallah. Fikrimdə sizinlə də tezliklə görüşəm. Gəncəyə inşallah yolun düşsün. Gəncədə də izləyicilərimlə görüşmək istəyirəm inşallah. Bir gün Gəncəyə bir gəzinti kimi mi deyim, bir parka getmək, nəsə bir orada istəyirəm izləyicilərlə orada bir çəkiliş gedək, orada nəsə bir çəkiliş etmək istəyirik. Qismətsə fikrimiz də var. Hava yaxşı olsun. İnşallah, hə. Həm də mağam da yaxşı olsun. Asif Tağıyeva, Nefzaladan salamlar. Əliyəkə salam, xoş gəldiniz. Aysel Qarahan yazmadan salamlar. Yazmadan başa düşmədim. Əliyəkə salam. Liyana kameranın çox aradan qoymuşsunuz. Kameranı çox aradan qoymuşsunuz. Səsiniz yaxşı gəlmir. İndi yaxına etdik bacı düzəltdik. Qədəbəy Şınıq. Allah huzurunuzu bol eləsin. Qədəbəy Şınıq mahalının atəşli salamlar. Bunu oxuduq. Hüseynov Afət. Salam Ayrı xanım. Nə yaxşı açıbsız. Nə bilim bacı. Birdən istədik ilk izləyicilərimizlə bir canlı edək. Düzdür, heç nə hazırlamadık canlı da. Peroqumuzu, bugünkü videomuzu hazırlamışdıq. Sadəcə bir canlı söhbət eləmək istədim izləyicilərimlə. Ruhiyyə Rəximova, gözəl əl qabiliyyətiniz var, səliqəli iş görürsünüz, çox sağ olun, təşəkkür edirəm. Sayalı Kərimova, mən də Bakıdan baxıram, çox sağ ol, bacı, var olasan. MK Quluzayədə, salam, axşamı xeyir, maşallah olsun, Allah qorusun sizləri, çox sağ olun cümləmizi. Dəyanət Məmmədova, Anirı xanım, yüksək səslə oxuyun, eşidilmir. Oxuyuram, bacı, bazardan da oxuyuram, sadəcə kameram biraz səsinin altında, demək kameranın altında safit var idi. Ona görə səs getmirdi. Valide anaya salamlar olsun. Əliyəkə salam. Nigar Musayeva, salam gözəl bacım. Necəsən? Allah sizi qorusun inşallah. Çox sağ olun. Babayeva Almaz, axşamınız xeyir gözəl Aynürəm. Əməyinə, əllərinə sağlıq. Çox sağ olun. Bunlar mamama yazdılar. Babayeva Almaz, Rəbbim sizə can sağlığı versin. Çox sağ olun. Yeganə Qasımova, gözəl bacım, əllərinə sağlıq. Saidə xanım həvəsinə baxıram. Çox sağ olun, var olun. Asif Tağıyev, mən bisküviti sizin sayənizdə öyrəndim. Var olun, çox sağ olun. Halal xoşunuz olsun. Könül Məmmədova, salam Ayrı xanım, necəsiz? Xasmazdan izləyirik. Əliyəkə salam. Qasımaza da çoxlu salamlarımı çatdırıram. Muraz Quluyev, salam. Əliyəkə salam. Ceyran Cəfərova, salam Ayrı xanım. Sizin ailənizlə birlikdə qucaq dolusu salamlar. Biz sizi Rusiyadan izləyirik, çox sevirik. Çox sağ olun, var olun bacım. Allah ailənizi qorusun. Ömər Abbasov, Düyərdədən salamlar. Əliyəkə salam, Düyərdədə mənim ata, ana, dədə, baba yurdumuzdur. Bütün Düyərdə əhlinə də salamlarımızı çatdırırıq. Zəfər Piriliyev, salam gözəl ailə, necəsən? Xasmazdan çoxlu salamlar. Əliyəkə salam Xasmaz əhlinə. Muraz Quluyevə, axşamı xeyir gəncədən salamlar. Əliyəkə salam. Rəşad Həsənli, Saatlıdan salamlar. Aynilə xanım, sizi çox bəyənirik, çox sağ olun. Saatlıda əmim yaşayır. Buradan əmim gilə də çoxlu salamını çatdırıram. Var olun, Saatlı əhlinə də çoxlu salamlar olsun. Aliko 880, salam Ayrıca bacı, axşamı xeyir. Hər vaxtınız xeyir, xoş gəldiniz. Nigar Musayeva, sizin ailənizə böyük hörmətim var. Allah huzurunuzu bol etsin, çox sağ olun. Babayeva Almaz, Sungayt'dan yaşıl
Yaşıl Dəvəsindən Şəmkir ailəsinə salamlar. Əleyküm salam. Sumqaytlıları da çoxlu salamlayırıq. Qasımova Vüsailə salam. Aynurə bazı. Allah sizi qorusun. Çox sağ olun, var olun. İyi var. Salamlar. Əleyküm salam. Məmməd Məmmədov. Aynurə bazı. Sizi kestortu edərdiniz. İnşallah. İnşallah videoların birində edərik. Sevdam Əliyeva, salam Aynurə kızım, hoş gördük sizleri, seni çok sevirəm, salam Ayana, hoş geldin, var olasan. Geronboydan ürək dolusu salamlar Aynurə xanım, Əliyevə salam, hoş geldiniz. Geronboya da çoxlu salamlar olsun. Bazı necəsən, baba hardadır, baba işdə olur, qeyd elədim, baba günorta gelir, akşamlar gelir deyə. Məlahət Mağırımova. Bu da daim izleyicimizdir. Salam Aynurə kızım. Salam ana. Hoş geldin. Namik İsaqov. Salam Aynurə xanım. Sizi severek izleyirəm. Sumqayıtdan salamlar. Əleyküm salam. Tersa Pulgar. Felicita. Bu da nəsə başa düşmürəm. İlhami Xəlilova. Axşamınız xeyir. Gözəl Aynurə bacım. Necəsən? Hoş geldin. Çoxu yazan xaricilərdən də başa düşmürəm. Aysim Qasımov. Tort pişirəndə necə yumuşaq olar? Olur. Bazı mən qeyd eləmişəm. Tort pişirəndə mütləq qaynar su tökün. Onda digər tortlardan fərqli olaraq həm biskviti artımlı olur, həm də yumuşaq diş-diş olur. Bunu bilirsiniz ki, dəfələrlə paylaşmışam. Həqiqətən çox olur, gözəl olur. İndi inşallah ilk videomuz bir dəfə canlı da biskvit pişirərəm. Bir sayda tort bəziyərəm. Onu edərəm. Siz inşallah videoları bəyənin. Like'larınızı əsirgəməyin, yaxınlarınızla paylaşın ki, bizdə videolar canlaşmağa belə həvəsimiz olsun, maraqlanaq, canını açaq ki, sizlər də canlı da biskvitin pişirməyini biləsiniz. Aliko 880, Aynurə bazı, mən sizin şəxsi nömrənizi istəyirəm. Instagramda yazın, inşallah orada yazın, qeyd eləyərik. Aydın Məmmədova, salam Aynurə xanım, sizi çox sevirəm. Buradan izləyicilərimizə deyirəm ki, YouTube izləyicilərimizə, bizim TikTok'da da, Facebook'da da, demək, Instagram'da da səhifəmiz var, orada da hamısında eynən, Aynurə mətbəxidir, keçid edib, orada da qısa bir rolik videolarımız var. Buradakı videolarımızın qısa şəklində paylaşmışıq, oradan da baxıb, abunə olub, bəyənə bilərsiniz. İnşallah TikTok'da da canlı edərik bir dəfə. Murat Aslanlı, salam Aynurə bacı, Əliyevə salam. Nana, sizi çox sevirik, çox sağ olun, var olun. Nodar, Nodar, salamlar, Əliyevə salam. İlhami Xəlilova, Bərdədən salamlar, Əliyevə salam, xoş gəldiniz. Sayalı Kərimova, məndən də salam deyin, Əliyevə salam, çatdırdıq. Busanlı Kokelli, Kokiye, salam Aynurə xanım, sizi çox istəyirəm. Ki Aynurə xanım, Bakıya qardaşın gilə getmirsiniz, yoxsa incimisiniz? Xeyr, bazı sadəcə bilirsiniz, onlar bayramda gəlmişdilər, tətildir, tətildə gəlmişdilər, bu uşaqlar bayram tətilinə buraxılanda. İnşallah bayram yenə uşaqlar yay tətilinə buraxılanda, ya onlar, ya biz indi gedərik, işinə əlaqədər gedə bilmirik. Riyaziyyat dərsləri, salam Aynurə xanım, cəsiz sizi çox istəyirik, çox sağ olun, var olun. Səbirə Musayeva, salam, Göyçaydan salamlar, var olasınız, çox sağ olun, var olun. Şəmkir Düyərli, salam, axşamınız xeyir, salam bacı, xoş gəldiniz, Əliyevə salam. Nana, gözəl xanım, Əliyevə salam, xoş gəldiniz. Allah böyükdür, bu da daim izləyicimizdir. Aynurə xanım, qızım, siz necə il devlisiniz, uşaqların balacadır. Hər vaxtınız xeyir, xoş gəldiniz, anam. Üzr istəyirəm böyüklərdən. Biz artıq sentyabrda 21-imiz olacaq. Bizdə demək ki, 7 il, yenə üzr istəyirəm böyüklərdən, 7 il evladımız olmuyub. Ona görə əlinin artıq 14 yaşı var. Elgünün də 13 yaşındadır. Ona görə yaşları kiçikdir, yəni evlilik. Yəni, ilimizə görə, bugünümüzə şükür, çox şükür, Allah olmayanlara qismət etsin. Buradan Allahdan arzu edirəm,
İzleyicilerimiz arasında da evladı olmayanlara Allah evlat dadını kismet etsin inşallah. Herkesin evinde uzağında körpə səsi gəlsin. Amin. Əli yazıb. Əmi oğlu, bəs Xəngəldən sonra kebab çəkəcəkdik. Çöldə nə oldu? İnşallah, Allah izniylə. Ləziz təyamlar. Salam Ayra qızım, sizi sevərək izləyirəm Gəncədən. Sağ olun, anam, xoş gəldiniz. Şəmkir Düyərli, Düyərlidən salam, canım, maşallah. Əleykə salam, Düyərliyə də çoxlu salamlar olsun. Aynıra xanım, siz neçənci küçədə olursunuz? Bacı, biz Şəmkirin özündə oluruq, küçəsi deyil. Bura moruq sayılır. Yəni, əvvəlki köyünə böyük balisanın arxasındakı küçədə oluruq. Vüsal Hüseynova, Aynıra xanım, siz təmin edin. Puti City, bu da bizim daim izləyicimizdir. Xoş gəldin, qardaş. Moskvadan bizi izləyir. Daim izləyicilərimizdəndir. Allah sizi qorusun. Çox sağ olun. İnşallah sizin xeyir işinizdə, qardaş. Süleyman Quliyev. Salam. Stoldakı piroqdur. Bəli, bacı piroqdur. Əlim bunu göstər. Bugün çəkilişimizi hazırlamışıq dostlar. Yaxınlaşdırmanı göstər. Bugünkü canlımız da istəyir ki, piroqumuzdan dostlar çay süfrəsində elə sizlərlə tanış olaq. Malindir bunun üzərindəki. Mandalinli, limonlu piroqdur. İnşallah videoda hazırlanması var. Baxarsınız. Səbirə xanım nədən göy çayı gəldiyə. Baba Yeva Almaz. Aynürəm. Ocağım, Allah mənə də səni kimi gəli qismət etsin. Çox sağ olun, anam. Allah razı olsun. Qıraqları qara göstərim. Yox, belədir. Çünki uzun su çəkəm. Belə gör, güzəl, yanaq su gör. Elə olmadan indi. Yox, elə canlı da. Gələn canlı da elə. Aydan Abiyevə Bakı şəhərində salamlar. Anam və mən bütün videolarınızı çox sağ olun. Ananızın əllərindən öpürəm. Müsailə Quliyeva, salam Ayra bacı, axşamın xeyir necəsən? Mən sizi daim izləyinizdən bilirəm bacı, çox sağ olun. Bakıdan yaşayıram, ancaq Gedəbəyliyəm, sizi çox sevirəm, səni görən sizi çox istəyirəm. Çox sağ ol bacı, Allah razı olsun. Bəzi adlardan bilirəm daim izləyicilərimizi. Ceyhun Aslanov, axşamın xeyir bacı, necəsən? Hər vaxtınız xeyir, xoş gəldiniz. İlahə, salam Ayra bacı, Sumqayıtdan izləyirəm, sizi sevərək izləyirəm, maraqlı videolarınız olur, çox sağ olun, var olun. Mehman Ağa Moğlanov, axşamı xeyir olsun, Aynura xanım, başda qaynananız olmaqla siz və ailə üzvlərinizi salamlayıram, ananıza böyük hörmətim var, çox sağ olun, var olun. N.S. bu da daim izləyicimizdir. İngilizcə. Çox sağ olun. Allah razı olsun. Axın Doğa Faya. Aynırı xanım əllərin qızıldır. Çox sağ olun. Var olun. İlhamə Xəlləva. Bizim yazdığımızı növüş oxumursunuz. Üzürlü sayın bazı oxuyuram. Hamın adı bir-bir gəlis oxuyuram. Arzu Bayramova. Salam. Əlökə salam. Ennur Quliyev. Salam. Sizdən gəşək. Qatıları bilinən gözəl paxlava reseptidir. Bacı, inşallah paxlava, şəkər bura, badam bura, qoğal. Artıq bilirsiniz, bayramımıza yaxın çərşənbələri hazırlayacaq. İnşallah onda ola bilsin ki, canlı da etdim. Hələ fikrimdə var, şəkər bura da canlı da edim. Canlı da, canlı sizlərlə bölüşərəm. Onu da izləyərsiniz, inşallah. Amma paxlava da, şəkər bura da bilirsiniz, kanalımızda var. Dəqiqliyinə resept, buyurub baxa bilərsiniz. Tərainə Hadiyeva, hər vaxtınız xeyir, əl işləriniz çox gözəldir, çox sağ olun bacım. Lides Moda, salam Aynürəm, salam. Sizin daim izləyicinizəm, oğlanınız bol olsun, Ceyhun Aslanov, çox sağ olun. Xalidə İsmailova, salam Aynürə xanım, Bakı şəhərinin Kürdəxanlı kəndində sizlər, ailə üzvlərinə salamlar. Əliyə ki, salam, bütün Kürdəxanlılar da salamlayırıq. Bunlar hamısını oxunur. Süleyman Quliyeva, sizin şirinətlərinizi çox bəyənirəm. Napolyon hazırlasanız çox sevinərəm.
İnşallah bacı, Napolyon'da çoxdan hazırlamırıq. İnşallah bu yaxınlarda bə hazırlayaram. Çünki uşaqların ən çox sevdiyi için yaxdır demək olar ki, el günün ən çox, çox sevir. Hazırlayaram. Amal Həsənova, biz də abunəyik. Hamısından da like göndəririk. Çox sağ olun. Like edən barmaqlarınız ağrımasın. Sevinç yazır. Salam, axşamınız xeyir. İlk dəfə də sizi canlıya qoşularam. İnşallah davamlı olar. İnşallah bacı, like'lar gəlsin. Bəyənmələr çox olsun ki, biz də inşallah canlıda tez-tez olaq. Canlıda gözəl şirinliklarımızdan hazırlayaq. Sənan Əliyeva, salam, axşamınız xeyir. Sizin canlıda gördüm, şad oldum. Çox sağ olun, Allah razı olsun. Bir yeri bələtdik ki, sizi adınız dəyindir. Qızım, səsiniz yaxşı gəlmir, üzünüz də yaxşı görünmür. Biraz düzəliş verin. Əli, bunu düzəltdim mi? Yaxşı. Görünür mü o da? Hə, orada kimsə telefonundan zəif gəlir. Belə yaxşı. Hamı yazı səsini çox zəif gəlir. Ayanın mətbəxi yaxınlaşdıra bilərsiniz kameranı. Yumurta qayğanağını necə pişirirsiniz? Hamı yiyin pişirir. Bilmirəm indi bunu nə deyim valla, yumurta qayğanağını yəqin ki o balacı bələtə qıçağı da pişirir. Ses yaxşıdır amma çəkiliş dumanını göstərir. Düzəltdin əli? Valla bir şey 365-də zəndirəm. Düzət görür bəlkə oradandır. Aliko yazır, lülə kebabı resepini istəyirəm Anira bacı. Lülə kebabı resepi dostlar qaynanın o gün yaşında hazırladıq. Resep orada var. Lülə kebabın yenə buradan qeyd edirəm. Demək dananın ən çox boş ətindən yaxşı olur. Bilirsiniz, indi bilənlər bilir. Yəni tikə ətdən yaxşı alınmır. Bazarın ən çox boş ət olan yer hissəsindən olsun. Quyruq, soğan, kəkli otu, duz istiyot, bir də biraz çayın soda vururuq, yaxşı yoğururuq ki, açılmasın. Sənan Əliyeva, Validana sizdən çox, sizlə xoş gördük, necəsiniz? Salam aleyküm, axşamınız xeyirinə tərsiz, sizin ailənizi və yaxınlarınızı xoş günlər arzulayıram. Orxan Aslanov yazıb, çox sağ olun. Müsal Hüseynova, bazı siz qaymaq işlətmirsiniz, dekor deyirəm. İşlədirəm bazı, sadəcə mən ən çox işlətdiyim bu Mr. Krem şantıdır. Bu həm çox sərfəlidir, həm də ki, demək olar ki, krem, dekor kremlərindən, o qaymaqlarından eyni daddadır. Buna da asıq yox, qatlaşılmış südü malikon qatırıq, eyni daddır, istifadə edib baxa bilərsiniz. Ali Direma, salam bacı, xoş gəldiniz, bu da daim izləyicimizdir. Salam Aynirəm, mən şantı kreminə Bakıdan tapa bilmirəm 1 kilogramlıqdan. Bazı nə bilim, bütün marketlərdə olur, ən çox da şirinliyyat dekor evlərində var. Bizdəki bütün marketlərində, ən böyük supermarketlərdə olur. Bravo'da, Bazar Store'da, burada nə bilim, bizdə olan marketlərin hər birində var. Vəfa Abdulzadə, salam Aynirə xanım, Allah köməyiniz olsun, çox sağ olun, var olun. Nazim Atakişiyeva, Atakişiyev, salam Aynirə xanım, şirniyyat pişirməkdə sizə çatan olmaq, çox sağ olun, estağfurullah. Bizdən də mükəmməl bilənlər var, biz də özümüzə görə əlimizdən gələn edirik. Jailə Abdullayeva, səsiniz çox gözəl gəlir, yəqin ki, valide xanımın telefonundandır, onlar indi hər telefon yəqin bir, yəqin mikrofonundandır. Jisunuye, bacılar narahat olmayın, oxuyacaq bəzi bəxtlərin mesajlarını. Bəzi bəxtlərin mesajlarını. Başa düşmədim. Vallahi hamının mesajını oxuyuram bir-bir, qabağıma gəldikcə bir-bir ötürmürəm də. Bir-bir sayın, ora bilək ki, keçər. Ya, buradan hamı yazılır, sən hələ arxadakları oxuyursan. Hə, ola bilər. Fatimə Badalova, Samara şəhərindən salamlar, xoş gördük sizlər Aynirə xanım. Əleykü salam, Samaraya çoxlu salamlar olsun. Vüqar Hüseynova, xayiş edirəm bizə dostlar, eyni mesajı iki dəvə yazmayın ki, bir adamın mesajını iki dəvə oxumayaq.
Salam axşamınız xeyir Əlilə xanım, Vüqar Hüseynova, əleykə salam, hər vaxtınız xeyir. Sirrim, sirrim, bu da daim izləyicimizdə, əleykə salam, xoş gəldiniz. Sizi sevə-sevə izləyirik, qaynanamla birlikdə, qaynananızın əllərindən öpürəm, gözlərindən öpürəm. Salam, yazmışam, 5 saatdır, Əliyə kim deyən yoxdur. Əliyə ki, salam, Jison Unibadır, sənə agronomu salamlar göndərim, sürü sayıb. Valla hələ mən qabaqdayam, ola bilsin düz deyirsiniz. Mən hələ o sizin salamınızı çatmamışam. Salam, axşamınız xeyir, Əziz Aynur xanım, necəsiz? Əliyə ki, salam, su, helpes yazıb. Allah razı olsun, çox sağ olun. Nigar Musayeva, sizi Şəkidə salamlayırıq. Əleykə salam, Şəkili qardaşlarıma, bazılarıma salamlar olsun. Ceyhun Musayev, salam səsiniz, necəsiniz? Sizi çox sevirəm, Allah qorusun sizləri, çox sağ olun. Elvira'nın mətbəxi, sizi Mingəçevirdə salamlayıram. Şər yazmasam da mütləq baxıram, yaxşı ki varsınız, çox sağ olun. Bazı Allah sizlərin də ruzularını bol etsin, işiniz avand olsun. Asmaya P. Salam bacı, necəsən? Mən sizi Moskvadan izləyirəm. Əleykə salam, Moskvaya da bütün çoxlu salamlar. Allah salam yazdı. Salam yazdıq, salam göndərdik. Gülnar Qurbanova, salam, axşamın xeyir Aynur xanım. Siz çox gözəl xanımsınız. Bərdədən salamlar. Əleykə salam. Düyərliyə salamlar olsun. Şəmkir Düyərli göndərdim bacı. Validə xala, sen cavablandır, Aynur neçə ildir evlidir, uşaqları körpədir. Səsləndirdim bacı axı və mən dedim, anam səsləndirdim ki, mən 21 il artıq evliyik, 7 il evladımız olmuyub, Əlinin artıq 14 yaşındadır, Elgin 13 yaşındadır. Gültəkin Ələskərova, salam Aynur xanım, sağ olun ki, bilməyən yeni gəlinlər də marifləndirirsiniz. Həmçinin Günel bazında çox sağ olun. Halal xoşunuz olsun. Ayla Aydan, salam Aynur xanım, Qəbələdən salamlar. Bütün videolarınıza baxıram. Çox sağ olun. Qəbələyə çoxlu salamlar. Məlahət Məkərrəmova, salam izləsən. Samaradan izləyirəm. Çox sağ olun. Var olun. Biz də Bakıdan, Bayıldan çoxlu salamlar göndərib. Bayıla çoxlu salamlar Amal qardaş. Ali Kosi, Aynur bazı, sizi çox istəyirəm, çox sağ olun, var olun. Sizi çox sevirəm, sum, hepis, çox sağ olun. Salam, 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 bu Jiso Uni. Yəqin səsimizi meşitmir, necə biz salam göndəririk, onun mesajlarını mən artıq 4-5 şənəsini oxudum. Bursalı Kokiyə, salam yazmışam, oxumusunuz xanım, oxudum bazı, sizin də necə mesajınızı oxudum. Nana, Aynur xanım, sizi çox sevirik. Allah razı olsun. Sizin də mesajlarınızı oxuyuram. Tünzailə Al-Məmmədov, axşamı xeyir, gözəl ailə. Aynur bazı, necəsən? Daim izləyicilərimizdəndir bunlar da. Çox sağ olun, var olun. Yeganə Heydərli, salam. Sizi çox sevə-sevə izləyirik. Çox sağ olun. Jusunə, sizi sevirik desəm yalan olmaz. Çox sağ olun, var olun. Sevinç Ağayeva, axşamınız xeyir Aynur xanım, hər vaxtınız xeyir. Vüsal Bədirov, salam, Əliyəkə salam. Ayanın mətbəxi, kameranı yaxınlaşdıra bilərsiniz. Nəyə görə xanım? Yaxındayıq, kameranın yaxınlığındayıq. Sayalı Kərimova, mən küstüm, niyə bazı küstün? Sənin mesajlarını sabahdan oxuyuram. Selam, Türkiyədən selamlar. Sul Elpiz, Əliyəkə salam. Türkiyəyə bütün çoxlu salamlarımız olsun. Jüse Unni, oxudum sənin mesajlarını oxuyuram. Şəmkir Duyardı, salam. Bax, bax, artıq dəfələrlə gəlir eyni mesajlar. Aliyeva Gunel, daim izləyicilərimizdən. Yoldaşınız gil necə uşaqdır? 3 uşaqdılar, 2 bacı, 1 qardaş. Babayeva Almaz, salam qızım, Aliyəkə salam, ana. Çox sağ olun, Aynur xanım. Lutu Qulu, salam, əleykə salam. Bir dənə oxuyarsınız mesajımı. Oxuyuram, siz qulaq asın. Teranə Hacıyeva, Aynur xanım, 26 diametri neçə biskvit işlənmək lazımdır? 3 kilogram olsun və neçə yerə bölək? 26 diametrlik biskviti işlənmək lazımdır, biskviti.
3 kilogram olsun. Vallahi ben hanım kiloyla etmemişim indiye kadar. 26 diametriye ben 8 yumurtadan edirəm. Hündürlüğü de hadisa 8-10 santimetre olur. 3 hissəyə bölürəm. Ancaq vallahi yalan deyərəm, kilosunu bilmirəm. Çünkü hiç bak kiloyla eləməmişəm. Ahmet ki, Aynur hanım sizi çok beğenirəm. Çok səmimi kadınsınız, qabiliyyətlisiniz, qabiliyyətiniz əladır. Çok sağ olun, var olun. Elnur Quliyev, yeni-yeni farklı yemekler, şirinlikler gözlürük sizden. Çok sağ olun, bazardığımızı edirik. Aynur bazım, ben de Aksafalıyam, Aliko yazım. Aliko salam, Aksafalılara çoxlu salamlar. Allah hanım Aynur'a 70 namını yazıb. Aynur hanım salamlar. Aleyküm salam. Salam Ebre Bey. Bu xaricidir. İmran Cəfərov. Bu da daim izleyicimizdir. Hoş geldiniz. Salam. Mən də sizi bəyənirəm. Aynur'a bacı. Çox gəri hanımsan. Allah sizin ailənizi qorusun. Çox sağ olun. Var olun. Mətanət Nəsibova. Axşamınız xeyirəsiz. Gürcistan'dan salamlar, her zaman izleyirəm. Çok sağ olun, var olun. Sadiq Hüseyinli, uğurlar size Aynur Hanım. Çok zahmetkeş gəlinsiz, çok sağ olun. Allah razı olsun. Sevinç, siz hansı rayondansınız? Biz Şəmkir rayonlarınız, bacı. Elnur Quliyeva, Allah ürəyinizə gələ bilsin. Çok sağ olun cümləmizin. Marina Olgayeva, salam. İzdakistan, Aynur Bacı. Vot ne... На тебе сказала, почему вы прямая эфирная дата. Başa düşmədim, bacı, ben rusça başa düşmürəm. Allah böyükdür, çox sağ olun, valide xala. Abdullah Zeynalov, Aynur xanım, axtayım, şamınız, axşamınız xeyir olsun. Daimi tamaşaçınızla Qubadan salamlar. Qubaya çoxlu salamlar, hər vaxtınız xeyir olsun. Bursalı Kokeli, salam Aynur Hanım, salam. Sizin salamınızı dəfələrlə oxudum. Elnur Quliyeva, balalarınızın xeyrini görəsən inşallah. Çox sağ olun cümləmiz. Ceyhun Musayeva, salam. Necəsiniz? Şəkidən sizə uzaq dolu salamlar. Sumarikləri göndərib. Çox sağ olun. Şəkiyə də uzaq dolusu salamlarımızı çatdırırıq. Ali Şəmkirdən İzmir'de yaşayan Hüseyinə uzaq dolusu salam. Əleyküm salam. Bizim Hüseyin balamız Türkiye'de İzmir'de yaşayır. Bizim balazı fanatımızda dostlar buradan. Hüseyin balıya çoxlu salamlarımı çatdırıram. Gülbəniz bacının oğludur. Gülbənizə də, ailəsinə də salamımızı çatdırırıq. Hüseyin bizim daimi fanatımızdır. Hüseyin səni öpürəm, inşallah səni. Bir dəfə kanalımızda qonaq gözləyirəm, ona borcum var. Omara Hüseyin, maşallah, gəlin baldız, çox işgüzarsınız. Aranızda heç xoş rəqabət var mı? Xeyr, başa düşmədim. Rəqabət yarışma çıxırdı. Sonya Valiyeva, Sul Herpes. Bax, sizin də dəfələrlə mesajı oxuyuram. Yazırsınız ki, adımı oxuya bilərsiniz. Sul Herpes. Oxudum, mesajınızı da oxudum. Salamınızı da çox sağ olun. Sonya Valiyeva, salam Aynur bacı, sizi çox sevirəm. Rusiyadan salamlar, Qazaxlı balasıyam, öpürəm hər kəsi. Qazağa da, Aksafıya da, Toğuza da, bütün bölgələrimizin hər birinə salamlarımızı çatdırıram. Çox sağ olun, var olun. Biz də Şəmkirdən, Düyərdən, bizdən sonra olan Qazax, Toğuz əhlinə, bütün o tərəfdə Aksafa hər bir yerinə salamlarımızı çatdırırıq, hər bir rayona. Vətənim sən Azərbaycan. Aynur xanım, ördək saxlayırsınız. Heç ördək ətindən heç nə etməmişsiniz. Maraqlı gəlir mənə. Bacı, xeyr, ördək saxlamamışıq. Ancaq toyuq. Toyuq düzə saxlayırıq. Amma bayramda qaz ətindən tabaka etmişdim. Ördək ətindən sevmirəm. İnşallah ancaq bir dəfə eləyərik. Marina Olgayeva. Без вас мне скучно, но ваши дела я примерно эфир. Каждый день хоть русса язык, başa düşmürəm, sizin эфирдən sonra tərcümə edib cavablandıraram.
Allah böyükdür, sağ əli gəlinimin başıma, bir il 10 aydır olmayıb hələ. İnşallah anam, Allah o gün etsin, gələn bu vaxtı nəvəniz olsun. Gözəl bir dənə əli bala kimi oğul olsun. Adını da əli qoyarsınız inşallah. Mən arzu edirəmsə, qismət olacaq inşallah. Allah hər kəs ürəyinə görə versin. Ürəyimə gəldi inşallah. Gəlinizin gələn bu vaxtı bir oğul olacaq. Özdə adı əli bala olsun. İnşallah. Senan Əliyeva, Aynur xanım, yazdığımı oxumadınız. Qaynanına Allah şəfa versin. İnşallah çoxdan da canını açmırdınız. Bazı biz canını ilk açırıq. Hər kəsin yazdığını oxuyuram. Çox sağ olun. Allah razı olsun. Var olasınız. Salam bacı. Allah sizi, siz mədəni ailəsiniz inşallah. Çox sağ olun. İlhamə Pir Məmmədov. Bu da daim izləyicimizdir. Sağ ol bacı. Baxan gözlərim var olsun. Dostlar, like'lara göre çok sağ olun, var olun, her birinize razı olsun, Allah herkesi korusun, Allah ürününüze göre versin. Baba Yeva Almaz, Aynur'a kızım, seni kızım kadar sevirem, kaş benim kimi bir kız, kız evladım olaydı. Çok sağ ol anam, Allah razı olsun, ben de sizin bir kızınız, siz de benim anam. Ne zaman istiyorsunuz buyurun gelin, ana. Bilin ki, burada da Şəmkiri de bir kızınız var. Şəlalə Mustafayeva, salam. Mingəçevirdən salamlar. Sizi izləyirəm daima. Çox sağ ol. Var olun bacım. Mingəçevirə də çoxlu ateşli salamlarımızı çatdıraq. Sevda Əliyeva, Anirə kızım, Allah səni xətədən bəladan qorusun. Çox sağ olun anam, var olun. Allah razı olsun. Sənan 1102 Əskərov. Salam, sevirəm sizi. Mən də evlatla qovlardanam. Bakıda yaşayıram. Sizi həmişə baxıram. Bayram süfrəni super edir. Çox sağ olun. Qovlara da çoxlu salamlar çatdırırıq. Allah hər birinizi qorusun. Tünzalə Əl-Məmmədov, Aynirə bazı yoldaşınızla yaxın oturun. Çox mehribansınız. Çox sağ olun. Bazı var olun. Böyüklər var. Allah razı olsun. Qaynanası və həyat yoldaşınız şanslıdır ki, şanslıdır. Çox sağ olun. Marina Olqayeva, babuşka pokajit dedişka gedi. Baba işlədir, rabota, nənə də xəstədir. Ona görə nənə burada yoxdur. Puli xalan validəni xoş gördük. Aliko 880, bacı bizim yorumu niyə oxumursan? Bacı oxuyuram. Biraz geridədir mesajlar, bir-bir hamını oxuyuram. Mirka Miray, salam gözəl bacı, Məliyəkə salam. Elnur Quliyev, sizin kimi səmimli, qabiliyyətli gəlin kimdə var? Çox sağ olun, var olun. Ruhəngiz Abdullayeva, mənim yazımı oxumadın. Oxuyuram bacım, hamınınkini oxuyuram. Nigar Musayeva, Sumaliklər göndəriblər. Lotu Qulu, Sumaliklər göndəriblər. Çox sağ olun. Lailə Bayramova, Sumalik göndərib. Allah razı olsun. Nigar Musayeva, ürək göndərib. Çox sağ olun. Aynur Üftariyeva, Qubadan salamlar. Aleykə salam. Linda Olveres, xarici vətəndaşımızdır. Sumalik göndərib. Salamlar. Marina Olqayeva, Navaş Tortes Matris Lui Teksud. Tektuk. Tərcüm eləyəmədim. Nana, sizi çox sevirik. Sumalik göndərib. Yenə çox sağ olun. Slow Helpes, mənim yorumu niyə oxumursan? Daim izləyicinizəm, həm də qonşun. Valla oxudum, artıq 7-8-ci səfərdə mesajınızı oxuyuram. Günay Ağayeva, o peçası qaldır. Günay Ağayeva, Aynirə bacı, Allah sizə sağlam ömür versin, çox sağ olun. Allah ocağınıza özünüz kimi mehriban, gözəl gəlir nəsib etsin. Qismət inşallah. Allah hər kəsə gözəl ailə qismət etsin, amin. Ceyhun Musayeva, salam necəsiz? Çox sağ olun, siz necəsiz? Allah sizləri qorusun. Sizi Aynur xanım, yox, şah əsər demək lazımdır. Sizin böyük takipçinizəm, Şəkidən izləyirəm. Çox sağ olun, var olun, dəyəriniz üçün Allah razı olsun. Nigar Cəfərov mesajı silinib. Kontakt Home, salam, aleykə salam. Fatimə Nağiyeva, salam, aleykə salam. Elnur Quliyeva, inanıram ki, gözəl gəlininiz olacaq. İnşallah Allah
herkese yaxşı oğul, kız, herkese yaxşı, güzel, her iki tərəfli güzel kismet etsin. Lasın Allah verdi yer. Salam Aynura bacı, Allah korusun sizi. Oğuzdan izləyirəm, xahiş edirəm. Bir dəfə bizim üsullu xəngəl hazırlayın. Bacı inşallah o resepi yazın. Mən bilmirəm Oğuzda xəngəl necə hazırlanır. Qarşıma da çıxmayıb. İnşallah resepini siz qeyd edərsiniz. Mən də hazırlayaram, bir dəfə xəngəl hazırlayanda sizin üsulla. Vəfa Abdulzadə, Aynura xanım, çox istərdik qonaq gələk. Kaş ki əlaqə nömrəsinizi bilərdik. Buyurun bacım, nə vaxt istəsəniz, qapımız, bacağımız, sizə süpürəmiz açıqdır. Əlaqə nömrəmizdə Instagramda yazın. Instagramda qeyd edirəm. Orada şəxsdə yazın, yazaram. Yeganə qız, səlam, səlam, xoş gəldiniz. Nadiye Sliva, bu Portekiz'dən yazır. Əleyküm salam və dəllərə də, Şəmkirin dəllər qəsəbəsinə də çoxlu salamlar. Elzamin Hüseynov, salam mənim Aynura balam. Sizin bişirdiyiniz teyamlar üçün sizə Göranboydan salamlar. Çox sağ olun. Göranboya da çoxlu salamlar ana. Allah razı olsun. Linda Olvaris, salam my fit Aynura. Salam, hello. İlqar Hüseynov, salam, mən sizin bütün çəkilişlərinizi izləyirəm. Çox sərgəli və ətraflı başa salırsınız. Mən sizi Bakıdan izləyirəm. Moruldanam, amma Bakıda yaşayıram. Çox sağ olun, var olun, Allah razı olsun, halal xoşunuz olsun. Ayşə Hüseynova, Göranboydan salamlar Aynura xanım. Əleykə salam. Aliyeva Günel, yoldaşınız neçə uşaqdır? 3. Lailə Babayeva, salam Aynura xanım, əleykə salam. İlhamə Pirməmmədova, inanırsan bacı, verilişin qurtarmamış, like edirəm. Çox sağ olun bacım, var olasınız. Ruhəngiz Tağıyeva, salam sizi, Allah sizə can sağlığı versin. Çox sağ olun bacım. Nana, sizi çox sevirik, çox sağ olay bacı, Allah razı olsun. Təranə Nurzayda, salam Salyana, salam deyin. Salyana çoxlu salamlar göndərirəm bacı, əleykə salam. Aliko yazır, Gəncəyə salamlar, əleykə salam. Linda Olvaris bizim daimi izləyicimizdir, Portekizdədən. Holla, Holleya salam yazır, Silviyadan salam, hello. Teranə Nurzadə, zəhmət olmasa nə yazıb? Aldirim, Məlahət bacından sənə salam olsun, əleykə salam olsun bacım. Marina Olqayeva, anam patiyomu salam ne qadet. Marina, Rusça deyirəm, zrastvi, salam. Ancaq Rus dilində danışa bilmirəm, üzürlü sayım. Oxuyanda başa düşürəm, amma Rusça cavab verə bilmirəm. Mələkə Əliyeva, Şəmkirdən canım mənim salamlar, əleykə salam. Bütün Şəmkir əhlinə. Hal-hazırda bizi canlıda izləyənlərə, Şəmkirlərə də salam olsun. Aha, Namik Abdullayev, Qəbələdən salamlar, əleykə salam. Elnur Quliyev, sizi kimi kaş qadınlarımızın sayı çox olardı, təşəkkür edirəm. Terayinə Nurzadə, Validə Anaya uzaq dolu salamlar, əleykə salam. Rafiq İskəndarov, axşamınız xeyir, hər vaxtınız xeyir. İlqar Hüseynov, çox sağ olun, resiplərə görə çox sağ olun. Bazı istəyərəm, burada indi salamlar çoxdur, çatdırıram hamınkini. İstəyərəm, resiplərlə əlaqədar suallar verəsiniz. Şiriniyyatlarla, salatlarla, yeməklərlə əlaqədar suallar verəsiniz. Yəni, salamlar eyni qayda təkrar-təkrar gəlir mesajlar. Yəni, artıq bütün bölgələrin hər kəsi olan izləyicilərimizə salamımızı çatdırırıq. Çox sağ olun deyirik, var olun. Nətəri? Elnur Quliyevə yazıb, ailəsini sevən, dəyər verən və paxıl olmayan. Boşa düşmədim, nə demək istəyirsiniz Elnur Quliyev? Ailəsini sevən, dəyər verən və paxıl olmayan. Nə mənada deyib, Allah sağını sağasını bilmirəm, sağ olsun. Terayinə Məhərəmli, bu da daim izləyicimizdir.
Çoxdan da bu bazı sənin də mesajlarını görmürəm, amma adın yadımdadır, şəkilindən bildim. Salam Aynur xanım, Samuqdan salam, Aleyka salam. Ha vaxtdan da can mesajlarını sizin görmürdüm. Namin Abdullayev salam, Aleyka salam. Jon salam Aynur bacı, Aleyka salam. On otin skromni jenşinə yazır, siz əla qadınsınız. Çox sağ olun Marina, spasiba. Yox, oxuduqlarını başa düşürəm. Davam verə bilmirəm də, nə olursa. Çox sözünü başa düşürəm, çox sözünü başa düşürəm, amma qayıtıb cavab verə bilmirəm. Rühəngiz Tağıyeva, canım, çox sağ olun. Bəndəliyeva Gülnaz, salam Aynur bacı. Yaraslavadan salamlar. Aleykə salam, xoş gəldiniz. Gülün Məmmədova, maraqla izləyirəm, hətta maraqla gözləyirəm. Çox sağ ol bacı, baxın gözlərim var olsun. İlhamə Pirməmmədova, mənim kimi sənin də balaların inşallah universitetdə qalsın. İnşallah bacım, inşallah o gün olsun. Allah hər kəsin balalarını yaxşı yerlərə çatdırsın. Hala zəhmətinlə hər kəs evlat böyüdür. Biz də bugün əziyyətimizlə, zəhmətimizlə evlat böyüdürük. Allah hər kəsin evlatlarını yaxşı yerlərdən nəsib qismət etsin inşallah. Ailə də, iş də, hər şeyin yaxşısı nəsib qismətimiz olsun. Rüstəm Qəribov, sizə uğurlar bol olsun deyirik. Çox sağ olun. Linda Olveris, Holla, Sonia Aperedica. Holla, Liva, Holla. Ancaq sənin yazdığını biləm, Holla, salam deməkdir deyin, ona görə elə deyirəm. Aliko 880, salam Teranə, mən də Samuqdanam. Aytəkin Əliyeva, Ofikal. Salam Aynura bazı, sizdən nə götürüb hazırlamışam, elə alınıb, Allah razı olsun. Çox sağ olun, halal halal, xoşunuz olsun deyirəm. Gərək paylaşanda da bazı bütün resepləri dəqiq paylaşırsan ki, hər kəs valla zulümdən, əziyyətdən alır aldığını. Biz də istəyirik ki, izləyicilərimiz üçün paylaşdığımızdan dəyərlərini faydalansınlar ki, heç kimin demək, produktları, tərəvəzləri, aldığı bütün ehtiyatları ziyana getməsin. Hər kəs istəyir ki, nəsə hazırlayanda üzü ağ olsun, hazırladığı bir işi üzünə görsün. Biz də valla bazardığımızda bütün resimlərin hamısını dəqiqliyinlə real paylaşırıq. Elnurə Abdullayeva, axşamı xeyir bacı, Qazaq tərəfə gəlsəz, bizə gələrsiz. Gəzdirərik o dağları, çalaları sizə bacı sığınacağa ehtiyac yoxdur. Çox sağ olun bacı, inşallah Allah nəsib qismət etsin. Toz tərəfə gedirik biz gedəndə Fındıqlıya, o tərəfə meşəsinə gedirik, çəkilişə, gəzintiyə. İnşallah siz tərəflərə gələrik. Fabirlik yazıb, salam gözəl bacım, necəsən? Əlirki salam, çox sağ olun. Soyan Aperika, Osmut, bu da xarici dilindədir, başa düşmürəm dilində. O da deyir, mən sizin dilinizi başa düşmürəm, gülmək üçün maliki göndərib. Namin Abdullayevə yazır, Qəbələdən salamlar, Əlirki salam. Rüstəm Qəribov, həmişə baxırıq və like veririk. Çox sağ olun, baxan gözləriniz, like edən barmaqlarınız ağrımasın. Elnur Quliyeva, siz neçə ildir ki izləyirəm və sayənizdə çox, lap çox bilgilərim oldu. Haqqınızı, əziyyətinizi halal edin. Çox sağ olun, siz gözü haqqınızı halal edin. Biz də hazırladığımızı məmnuniyyətlə hazırlayırıq ki, az da olsa bildiklerimizi sizinle paylaşırıq. Elimizden gelen nedir ki? Ne hoş güzel ki sizler de bizden faydalanırsınız. Ziya Qasımov, salam, akşamınız xeyir olsun. Her vaxtınız xeyir. Aile yazım, ana, validenin çok sevirik. Çok sağ olun, var olun. Liya var, kızım, oxumadın yorumu. Oxudum anam, Allah razı olsun. Çok sağ olun, var olun. Elnurə Cəfərli, bu da daim izləyicimizdir. Çox sağ ol, bacı, xoş gəldin. Salam, Aynur bacı, necəsən? Validənə, baba necədir? Çox sağ ol, Elnurə xanım, Allah razı olsun. Bizim daim izləyicimizdir bu da. Mən bilən Şəmkirlidir, Bakıda yaşayır. Bacı, çox sağ ol. Qaqış Səlimovu, salam, Aynur bacı. Sizi vaxtdan zəni, bax, təkrar-təkrar gəlir bir şey, mesajlar. Aynur yazır, salam, Aynur xanım, salam bacı.
Deyir ki, Zeynalov yazır, salam Aynur xanım, sizə yazan Hürsandan Kemali xanımdır, mən sizin kanalınıza baxıram, sizə uğurlar diləyirəm, reseplərinizdən sınayıram, mətbəx reseplərinlə birlikdə bir dünya çəkmirsiniz, inşallah bazı, inşallah qismət olar çəkərik. Amal Həsənov, Allah şəfa versin nənəyə, çox sağ olun. Sonya Vəliyeva, Aynur bazı, sizi hürmətim böyükdür, Rusiyada yaşayıram. Sizi həmişə baxıram, daim izləyirəm. Çox sağ ol bacı, Allah razı olsun sizdən. Üzürü sayın dostlar. Rühəngiz Tağıyeva, Mehdibatdan salamlar, Əliyəkə salam. Salam valide anam, anama yazıb. Xanım xanım yazıb, əsl Azərbaycan xanımısınız. Gözəl, mədəni, bacarıqlı, səliqəli. Bütün gözəl xüsusiyyətlər sizdə cəmləşib, uğurlar. Çox sağ olun bacı, Allah razı olsun. Mehri Buluq yazır, salam edirsən, nə gözəl canlı açmışsan, çox sağ ol bacı, sizə xoş gəldiniz. Göranboydan salamlar Aynurə bacıya, Joni yazır, əleykə salam, Göranboya da Şəmkirdən çoxlu salamlar olsun. Minecraft, nəsə bu oyun adıdır, Minecraft, nə dəli, bu nə oyunuzunuz? Minecraft. Uşaqları sevimli oyunun adıdır. Salam, sizi çox sevirik. Çox sağ olun. Yəqin bu xanımın oğlunun adının saytından girir. Nuran Qasımov yazır. Sizi sevə-sevə baxırıq. Çox sağ olun, var olun. Tərayinə Hacıyeva. Mən də Mehtibatdan salamlayıram. Əleykə salam. Liva Üşək başlayıb Azərbaycanda yazır. Salam, Aynura, Love, Love. Salam, Liva, salam, Linda. Salam, salam. Hello. Coğrafiya fənindən test izahı yazır. Salam, Aynurə xanım. Bakıdan salamlar. Əleykə salam. Xoş gəldiniz. Aynurə bacı, bizim yorumda oxu. Bizim yorumu oxumursan. Aliko yazır. Salam, oxuyuram. Bazı dəfələrlə artıq 10-cu səfərdə oxuyuram. Səna Müstəmov, Ağzəbədən salam. Ağzəbədlilərə də çoxlu salam olsun. Xoş gəldiniz. Xanım Rüstəmov, salam, Rusiyadan salamlar, sizi çox sevirik, yaxşı ki varsınız, çox sağ olun. Rusiyada yaşayan bütün Azərbaycanlara, həm yerlərimizi salamlayıram. Validə xanıma da salam, çox sağ olun. Kemali Əliyeva, Aynurə xanım, sizi çox sevirik, çox sağ olun. Son apetik, manda apraço, ayalı başa düşmürəm sizi. Azərbaycan, Azərbaycan, axşamı xeyir Aynurə xanım, hər vaxtınız xeyir. Ayla Aydan, Qəbələdən salamlar, hər zaman izləyirik, çox sağ olun. Ayla Kərimova, Polşadan salamlar, sevər izləyirik, çox sağ olun. Bütün xaricdə yaşayan Azərbaycanlarımızı, həm yerlilərimizi salamlayıram. Allah sizi o qərib yerdə qorusun, Allah sizi pənahında saxlasın deyirəm. Var olun, baxan gözləriniz var olsun deyirəm. Yaxşı ki varsınız, hər zaman bizi izləyib, dəyər verirsiniz. Pərvin Kərimova, axşamı xeyir, gözəl xanım, necəsən, hər vaxtınız xeyir. Zakatala'dan salamlar, Əliyəkə salam. Salam bacı, sizi Sankt-Peterburqdan izləyirəm, Nigar Cəfərova yazır. Çox sağ olun, var olun. Sizi kimi gəlini var, qaynananızın. Çox sağ olun, Allah razı olsun. Qara yazır, salam, nə tərsən, adaşım, səndən çox reseplər öyrəndim, halal xoşunuz. Aynurə xanım, Allah sizi qorusun, valide ananda, çox sağ olun. Salam Aynurə xanım, axşamınız xeyir, hər vaxtınız xeyir. Sabirə yazır, salam gözəl bacım, necəsən, uğurlar. Mən sizin əl işlərinizi çox bəyənirəm, çox sağ olun, var olun. Nayirə yazır, dobri vetir, dobri vetir. Bu Hüseyin Zadə yazır, çox gözəl gəlinsən, çox sağ olun, var olun. Zamik Zakirov, daim izləyicimizdir bu da. Salam, necəsən bacı qurban, Bərdindən salamlar, Turaynədir, Əliyəki salam bacı. Habil Əbdürrəhmanov, Aynurə bacı, yoldaşınızın qardaşı bacısı yoxdur. Salam, bacısı var, iki bacısı var, qardaşı yoxdur. Hə? Daşına qoy. Keşke bütün gəlinlər sizi kimi ola. Çox sağ olun, var olun. Tunar Məmmədov. Salam, axşamınız xeyir, Aynurə bacı, gözəl ailə. Allah sizi qorusun. Çox gözəl nədir?
xahiş edirəm Yevlaxa salam göndərin. Yevlaxa çoxlu salamlarımı çatdırıram. Təşəkkür edirəm. Var olun. Baxan gözləriniz var olsun. Kim nə hazırlayır? Hər kəs hazırladığı halal halal xoş olsun. Var olun. Azərbaycan Azəbi Aynilə xanım, Günel xanımla vlog çəkin, bir yerdə yemək hazırlayın inşallah. Salam Aynilə xanım, mən sizi çox sevirəm, çünki səmimi qadınsınız. Çox sağ olun Firuzə xanım, Allah razı olsun. S yazı, Dobri Vecil Aynilə, spasiba, vukusunu recep. Spasiba. Adem yazır, salam bacı, axşamınız xeyir, salam, hər vaxtınız xeyir. Nümunəvi ailə, qızım Günay sizi çox istəyir. Xahiş, ona salam göndərin. Çox sağ olun. Günay bacıma, qızıma çoxlu salamlar göndərin. Zaritka buradadır. Adaptor şeytimiz onun arxasındaydı. Qarabağ bas, axşamı xeyir olsun Ayla xanım. Qaynanıza salam deyin. Çox sağ olun. Aleyküm salam. Burada deyil mi? Televizyon arxasındadır. Elimi Mehdiyev yazır. Axşamınız xeyir, hər vaxtınız xeyir. Aydın Məhmədov, valide anasını da çox sevirik. Allah qorusun, çox sağ olun. Nicat Məhmədov yazır, salam Aynilə xanım. Sizə böyük məhəbbətlə baxırıq və sizi çox sevirik. Necə siz böyüklərinizə hörmət qoyursunuz, sizin də qarşınıza özünüz kimi gəlin çıxın. Çox sağ olun, Allah razı olsun bacım. Dilarə Səfərova da yazır, valide ana gildə çəkilişləriniz maraqlı olur inşallah. Valla vaxt edib gedə bilmirəm, çünki yoldaşım işləyir, uşaqlar məktəbdə, hazırlıqda olurlar. Gedib gələ bilmirik, yəni bazardıqca heç olmasa ayda 2 dəvə, 3 dəvə gedirik. Nurə Cəfərli Aynilə bazı bu qədər ürəkli ailəsiniz, qəlbiniz, qabiliyyətinizi bəyənirəm, halaldır sizə, çox sağ ol bacı. Nadjana Sliva, bu da ingiliscədə başa düşmürəm, xaricilindir. Vefa Abduzadə, salam Aynilə xanım, hər şeyə görə təşəkkür edirəm, çox sağ olun. Aysel Məmmədov, əllərinə sağlıq, çox sağ olun, var olun. Dilarə Səfərova, tez-tez gedin, orada çəkmiş edin, inşallah. Ziya Qasımova, Hikmət əmi oğluya salam olsun, aleykə salam. Ali Dəri, onu da düzəldin, onu indi düzəldi. Aha, Elzamin Hüseynov, Göranboydan salamlar, Göranboya aleykə salam. Asif Tağıyev, Nefsaliyə salamlar, aleykə salam, bizdən də Nefsaliyə salamlar. Zümrüt Babayeva, aleykə salam. Moskvaya salamlar, Cifey salamlar. Gözəl bazım, sizi izləyirik, çox sağ olun. Yenə hemen Cifey yazıb. Ayanın mətbəxə, hamıya salam, aleykə salam. İnşallah, onlar da. Balalarınız xeyir, inşallah. Cansu Nərmin TV yazır, axşamınız xeyir, hər vaxtınız xeyir. Türkan Babayeva yazır, Zakatala'dan salamlar, əleykə salam. Luhil Günlük yazır, İraqdan Qudsal şəhərindən Kərbəladan sizə salamlar, əleykə salam. Bizi bütün İrandan, Kərbəladan, Dubaydan, Ərəbistandan, İraqdan, haradan izləyirsiniz, hər kəsə sevgilərimizi, saygılarımızı çatdırırıq. Çox sağ olun, var olun. Natalya Federova, bu da daim izləyicimizdir. Xoş gəldiniz. San Peterburqdan izləyirlər. Çox sağ olun, var olun. Allah razı olsun. Bax, yazır ki, Aliko Səhsən, Aliko Bazı bizə ne cavab vermişsiniz? Siz Allah, bax, xahiş edirəm. Oxuyuram, bilmirəm, indi siz... Agil İbrahimov, salam, Mehtibatdan salamlayıram sizi, oğlum Əliyə, Mahmuda salam söyləyin, can, qurban olaram Əliyə də, Mahmuda da çoxlu salamlar olsun. Əli balanı, Mahmud balanı öpürəm. Aynilə xalasından onlara çoxlu salamlar. Ali Dream, Məlahət bacına salam yoxdur. Salam Məlahət bacı, Allah sizi qorusun, daim izləyicimizsən.
İnşallah Şemkir'e yolunuz düşse bize konak olun. Naxçıvan'a salamlar Ayra Badı. Naxçıvan'dan salamlar. Aleyküm salam Zeynep Rızayeva. Gül Bursalı yazır. Bursa'dan selamlar. Bursa'ya çoklu salamlarımızı çatdırıram. Dostlar bizim Meskide Türkler vardı komşularımız Kür kəsəbəsində. Hal-hazırda onlar Bursa'da yaşayırlar. Biz buradan Bursa'ya çoklu salamlarımızı çatdırıram. Onlar da bizlere bakırlar. Buradan demek bütün Bursa'da yaşayan köhnə komşularıma Sənibərə, Cənnət xalaya, Sənibə xalaya, Əlişgilə, bütün hər kəsə, Bəxtərəmgilə, hər kəsə çoxlu salamlarımı çatdırıram. Üzürlü sayın adlar yadımdan çıxdı. Hər kəsə salam olsun. Lətafət Talişkinskov salam yazdım. Əleykə salam. Baba Həsənov salam axşamı xeyranilə bazı. Necəsən hər zaman ailənizi bir arada xoşbaxt yaşayın. Çox sağ olun, var olun. Qalib yazır. Salam bazı necəsən. Bir şey deyim, siz bilmirəm danışırsınız. Bu bizi narahat edir. Siz qabaq mehriban biz bazı. Çox şükür, hər şey yaxşıdır. Yəni, bir şey yoxdur. Yəni, bayramda gəlmişdilər. Bayramda gəlmişdilər. Çox sağ olun. Allah razı olsun. Var olun. Bazı qardaş ailə arasında elə bir şey ola bilməz. İnşallah. Yaxşı olar inşallah. Bakıya yolu düşer gedərik. Bir de yaxşı bir yeri çəkilişimiz olar. Məktəb rahatsız gedər. İnşallah. Azərbaycanın Aynur xanım SMS-imi oxumursunuz. Oxuyuram. Valla bütün qarşıma sabahdan Azərbaycan izlə də çıxıb. Nazilə yazır. Salam Aynur xanım. Mən də qızım. Məni də qızım səni çox istəyir. Çox sağ olun anam. Allah razı olsun. Ay bazım. Karina Karayeva, salam. Aleyka, salam. Natik Səfərov, salam Aynur xanım. Sizi salamlayıram və videonu sevə-sevə izləyirəm. Çox sağ olun. Saadet yazır, hər zaman belə canlı yayınlar açın, inşallah. Qubadan salamlar, aleyka, salam. Cəllabaqdan salamlar, aleyka, salam. Linda yazır, Elgenə, salamlar. Kərbaladan salamlar, aleyka, salam. Salam, necəsiniz Aynur xanım? Qızıl Əllər mətbəxdəki xanım sizin bazınızdır. Xeyr, gəlinimizdir. Zayıf qəsə var mı? Vəfa Abdullayeva, salam Aynur xanım. Allah sizi qorusun. Çox sağ olun, var olun. Dostlar, mesajlar həddindən artıq çoxdur. Eyni mesajlar təkrar-təkrar gəlir. Məhəbbət Fədimov yazır. Novosibirskidən salamlar. Əleykə salam. Allah hər birinizi qorusun, çox sağ olun, var olun. Kimin mesajını oxumadınızsa üzrlü sayın dostlar. Hər kəsə Allahdan sağlığı versin deyirəm. Baxan gözləriniz var olsun. Daima bizi izləyirsiniz, əməyə dəyər verirsiniz. Ailəmizi həməşə nəzərdə saxlayırsınız. Hər kəsə çox sağ olun deyirəm, var olun. Omskıdan baxırlar. Bizim bir də daim izləyicimiz var burada yazıb, Elif. Londra'dan baxır. Londra'dan Elifə çoxlu salamlarımı çatdırıram. Çox sağ olun deyirəm. Var olun. Omskıdan baxırlar. Bütün Rusiyanın hər yerindən baxanların hər birinə çox sağ olun deyirəm. Var olun deyirəm. Yaxşı ki varsınız. Dostlar, like etməyi unutmayın. Abunə olmayanlar abunə olun ki, bizim də kanalımız sizin sayənizə irəli gəlsin inşallah. Çox sağ olun deyirəm, təşəkkür edirəm. Minnət çatdıra bilsək. İnşallah, canlıda artıq telefonda zərif qaz azalıb dostlar. Çox sağ olun deyirəm, var olun. Canlını inşallah yaddaşda saxlayacaq. Sonra izləməyənlər izləyib baxa bilərlər. Bizim bu sayədə birinci tanışlarımız idi, izləyicilərimizlə söhbətimiz idi. Allahın izni ilə, Allah qismət etsin, tezliklə canlıda gözün tez canlısıq, tez bir hasat başa gələn, yorucu olmayan bir şinət hazırlayaram. İndi hası şinət olacağına söz verənmərəm. İnşallah ki, birini hazırlayaram canlıda, maraqlı olar. Həm işləyərik, həm söhbət eləyərik, baxın belə bir canlımız olar. Seniorot yazıb, bu da bizim daimi izləyicimizdir. Oy, mənim gözəl bazım yazıb. Çox sağ olun, var olun. Zamin gəldi. Bu da bizim daimi izləyicimizdir. Bakının Oxanı kəndində yazıb. Çox sağ olun.
Gene deyirəm dostlar, kimin videosunu okumadınızsa Allah sizləri qorusun. Namımızdan kesin Allah okudum, okumadım. Yani herkəsə ayrı-ayrıqda salam çatdırıram. Volqograddan baxırlar, yazıqlar salamlar, çok sağ olun, var olun. Yani yeni yeni gələn videolar, mesajlardan da bir ikisini okuyum ki incinməsinlər. Üç sözlüklü bir anne, bu da bizim daimi izleyicimizdir. Səsiniz yaxşı gəlmir, eşidilmir yazıb. Düzəltdik bacı. Domus Polisky'dan yazıb ki, salamlar. Aynilə xanım, süper bir performans, əllərinizə sağlık. Bakıdan salamlar. Rəsul yazıb, çox sağ olun, var olun. Zamiq Uğur yazıb, salam, xoş dəqiqələr, uğurlarınız bol olsun, çox sağ olun. Tərayinə Kemalova, çox sağ olun bacı, Allah qorusun sizi, çox sağ olun. Siz də daim izləyicimizsiniz, Allah razı olsun deyirəm. Sada yazır, axşamınız xeyir, Aynur xanım, bir sualım var. YouTube haqqında olar. Buyurun bacı, bilirsə, bildiyimizi deyərik. Əsmər Hacızadə yazır, salam, axşamınız xeyir, hər vaxtınız xeyir. Aynürə Bağırova, bu da daim izləyicimizi, salam bacı, axşamı xeyir, sizi gəncədən salamlayıram. Mənim adım da Aynürədir, çox sağ olun bacı, adaşım, Allah razı olsun deyirəm. Murat yazır, Təllə xanım, sizə uzaq dolusu salamlar deyir, çox sağ olun, Təllə xanıma da bizdən salamlar olsun. Bizim ailəmizdən ona salamını çatdırın. Əsmər Hacızadə, Əhmətlidən salamlar, əleykə salam. Dostlar, çox xahiş edirəm, like'larınızı əsirgəməyin, like edin ki, bizim də kanalımız irəli keçsin. Hal-hazırda demək olar ki, YouTube'da bütün YouTuberlər yəqin ki, bilir, video çəkənlər bilir ki, təmiz zəifləyib, çünki bu TikTok'la yəqin əlaqədərdir. Hal-hazırda hamı TikTok'a yönlənir, ona görə YouTube'a baxış azalıbdır, ancaq biz də YouTube'da bir ailə olaraq, bir sizlərlə yaxın olaraq bu videolarımızı, bildiklərimizi, reseptləri paylaşırıq. Dostlar, tək resept deyil paylaşdığımız. Biz bir ailə, necə ki, bir səmimi bir ailəmizlə, mehriban ailəmizlə, zəhmətkeş ailəmizlə sizlərə o qədər bağlanmışıq ki, dostlar. Hətta bir gün video çəkirəm, bir gün paylaşıram. İnanın ki, bir gün geç paylaşım olanda eləcə fikrim qalxa, izləyicilərlə bugün söhbətim olacaq, izləyicilərlə bugün yazışmam olacaq. Öz-özümə elə o qədər ki, onlara bağlanmışam. İnanın ki, birdən ki, evlilikdir də adamda bir sıxıntı, narazılıq, nə bilim olanda həmən dəqiq girirəm, mesajlarınızı oxuyuram, o qədər təsəlli tapıram, o qədər, inanırsınız, bu yaxından ağrıyanda heç nə belə keyfim, halım olmadı. Yəni, bu xəstəliklə əlaqədar. İnansız mı? Yuxum gəlmirdi, ancaq girirdim, belə mesajlarınızı oxuyurdum, təsəlli tapırdım. Elə bir o mesajlarınız mənə bir dəvə-dərman oldu. Çox sağ olun, deyirəm, ay dostlar, var olun. Baxan gözləriniz var olsun. Hər kəs bir bölgədən, bir rayon, birimizi tanımırıq. Siz düzdür, bizləri görür, tanıyırsınız, amma biz sizləri görməmişik. Ancaq o qədər ki, mənə doğma yaxınsınız ki, sizlərdən bir təsəlli, örnək, bilmədiklərimi, mən xoşlamıram ki, imindi mən deyəm ki, vay, mən bunu yaxşı bilirdim. Yox, niyə bu masəf tutur? Mən sizin təhqirinizdə, tənqidinizdə yaxşı rəyiniz, mənim xoşdur. Nəyə görə? Məndən böyüklər var burada. Ola bilsin, mən bunu bilmirəm, amma bunu mənə örgədirsiniz, başa salırsınız, deyirsiniz, qızım. Üzürü sayın. Bunu mən etmək olmaz. Mən, o mənim üçün xoşdur. Valla, mən demək olar ki, sizdən təsəlli tapıram. Ələcəm, adıq. Bir dəqiqə. Sən o qonaq kimi mesajları. Yəni.
olsa üzülür sayın, demir hala da öyüsüyle keşmeyip biraz da kızıqlanan kimi ne bileyim bile şirinde olanda, yağın iyi gelende her şeyden biraz alerji de var, ona göre de bak kızıqlanma verir. Mesajlara görüm, yeni gelen mesajlara bakın. İsmail Mirzeyeva, salam Aynur Hanım, hemşe sevirəm sizi. Seva Ali işlerine söz olabilmez. Bakı şehri, çok sağ olun, var olun. Like edenler, çok sağ olun, var olun. Allah razı olsun, Allah sizleri korusun. Güzel sözlerinize göre her birinize teşekkür ederim. Bunlara Ama Bayeva, Dobri Vesir, Misevaş, Simyan. Burada bu soru başa düşmürüm. Her ne yazmışsınız deyirəm. Sağ olun, spasiba. Rub Mobile, babaya menden salam deyin. İspanya şehrinden. Çok sağ olun, var olun. Baba gelsin, salamlarınızı çatdırarıq. Əsmə Fuad Vəliyeva, salam akşamınız xeyir, hər vaxtınız xeyir. Yasemin Allah verdiği ve salam Aynur bazı sizi seve seve izleyerek çok sağ olun, var olun, bakan gözleriniz var olsun, Kızıldan değerli vaxtını ayırıp bize bakırsınız, değerlendirirsiniz, çok sağ olun. Bugün canında olanların her birine teşekkür ederim ki vaxt ayırıp bizlerle vaxtınızı keçirdiniz, çok sağ olun, Allah her birinizi korusun. Azerbaycan, Azerbaycan, çok sağ ol bazı, Allah razı olsun deyirəm. Mesajlarını okudum. Xadice Həsənova, hello dostlar, salam. Ceko Əskərli, salam. Babanın adı nədir? Babanın adı Bədirdir. Nənənin adı da Zemfradır. Bilənlər bilir, bilməyənlər də qeyd edirəm. Babamızın adı Bədirdir. Nənəmizin adı Zemfradır. Səhilə Nuriyevə xahiş edirəm. Qızıl tort hazırlayın. Qızıl tort nədir? Bazı başa bilmədim. Elə tort işməmişəm. Qızılı. Hə, qızılı tort. Yəni, üzülün deyirsiniz, qızılı tort. Xədicə Həsənova yorumu oxumadım bacı. Nə yazmışdın, üzülün sayım. Oxuyuram bir-bir. Fabirlik, salam, akşamınız xeyir. Əleyküm, salam, sizi oxudum. Pris İmur Mirmir, Rusiyadan izləyirik. Əleyküm, salam, xoş gəldiniz. Asif Tağıyev, Aynur xanım, soyuqda çöldə etməyin çəkilişi. Evdə edin. Hə, bazı bugün də çöldə etdim. Ona görə biraz yenə havada soyuq oldu. Qayınım dedi, mən ağırıram ki, etməyin. Dedim, bugün hava biraz xoş edək. Düzdür, tam hələ sağalmamışam, amma yenə etdim. Sad, Sadıqov, salam, gözəl bazım. Mən Toğuzluyam, sizi çox sevirəm. Sevəcləyirəm, sizə hüzur tapıram. Bir dəfə Toğuzda gələm. Gedəndə, Şəmkirdən keçəndə ürəyimdən kesdi, kaş sizə gələm. Can bazı, buyurun, nə zaman istəsəniz. Bax, biz Şəmkirin böyük, köhnə böyük xəstəxananın düz arxasındakı küçədə oluruq. Desəniz ki, Bədirin evi kim soruşsa, buyurub gələ bilərlər. Şəmkirdə bizə qonaq gəlmək istəyənlər, kim desə adınızı, adresimizi soruşub gələ bilərsiniz. Qaynatam uzun müddət çayçı işləyib, çayçı Bədir kimi tanıyırlar. Elə rayonda kimdən soruşsanız ki, çayçı Bədir neyvə haradır, sizə elə gözü yumulu göstərərlər. Buyurun, qonağımız olun. Çox sevinərəm ki, bizim izləyicilərimiz bizə qonaq gəlir. Aytən Həsənova yazır, Bərdədən salamlar, əleykə salam. Draga Areskova 100 ürək göndərib, çox sağ olun deyirəm. Ayşən Əliyeva, çox sevirəm, həmişə baxıram, çox sağ olun. Xanım, xanım, mən də sizi daim izləyirəm, sizdən çox şeylər öyrənmişəm, halal edin, halal halal xoşunuz olsun. Çox sağ olun, sizin də baxan gözləriniz var olsun. 3 çocuklu bir anə, sizdə, bizdə saat 0:37-dir, oturub sizi izləyirəm. Eskidə 37 dərəcə maroz, eşikdə 37 dərəcə maroz var, vay bacı, can bacı, əsr pirokla çayın havasıdır. Buyurun, əlimiz çata da sizə göndərək. Bizdə hal-hazırda saat 22:35-dir, hələ 11-ə qalıb. Bizdə maruz yoxdur, bazı çox şükür, hələ 3 dərəcə istilik göstərir. Çünki rayon, bizdə Şəmkirdə elə maruz olmur.
Askerim Marif, akşamınız xeyir, çok sağ olun. Her işinize göre çok sağ olun sizlere de bizler için bakırsınız. Yeri prestiği edir. Ha? Azərbaycan'dan siz yerli prestiği edirsiniz. Şəmkirlər oxuyursunuz. Like etməyəcəm bir daha. Sizi izləməyəcəm. Həmişə like edirəm və baxırdım. Zavallı səni daimi daimi oxuyub da sizin sabahdan mesajlarını oxuyuram. Canınız sağ olsun. Gözünüz var olsun. Baxmasanız da, like etməsəniz də çox sağ olun. Mən oxuyuram bazı. Bax, qavama gəldiysə bir-bir hamını oxuyuram. Yusif yazır, axşamınız xeyir, necəsiz, çox sağ olun. Siz necəsiz, Qoca xanımsınız, çox sağ olun. Yeganə Məmmədova yazır, Aynilə xanım, halal olsun. Ana, atana ki, səni belə yetişdirib, səni ailə nəcan sağlığı arz edirəm. Çox sağ olun, var olun. Novosibirskidən salamlar yazın, Məhəbbət Qədimova, çox sağ olun. Novosibirskidə bizdən çoxlu salamlar olsun. Sonya Bəliyeva yazıb. 700 lat. Moskvadan yaşayıram. Ancaq qazaqlıyam, bunu da oxudum. Çox sağ olun dostlar. Like-larınızı əsirgəməyin. Like verən barmaqlarınız dərk görməsin. Aynıra xoş gördük. Axşamınız xeyir. Yazıblar Əsmər Adzayda. Hər vaxtınız xeyir. Ayşə yazıb. Bizi də oxuyun. Oxuyuram bazı. Aysu Kürdəmirova yazıb. Salam bazı. İzləsən sizi çox bəyənib izləyirəm. Haralısınız bazı. Harada olursunuz. Çox gözəl videolar çəkirsiniz. Reseplərinizin hamısını əladır. Çox sağ olun bazı. Biz Şəmkirliyik, Şəmkirdə yaşayırıq. Atam anam Şəmkirin düyərli kəndindəndir. Sadəcə olaraq Kürgəbə qəsəbəsində yaşamışam, orada böyümüşəm. Amma ailə qurduğum Şəmkirin rayonun özüdür. Çox sağ olun. Xaçmazdan salamlar. Əliyev Kesalam Ali Ruhu ilə yazıb. Zaur Əliyev yazır. Salam bazı, necə sən sizi sevə-sevə izləyirəm. Çox sağ olun. Ayten Əsəva, bu xanım hansı yorumlar oxuyur ki? Bazı, mən bütün hamısını oxuyuram. Baxın, bütün evlilikdir. Baxın, hələ görün nə qədər mesaj var. Hamının mesajlarını oxuyuram. Üzrünü sayın. Könül Muradova, salam gözəl zəhmətkeş bacı. Canım sağ ol, Allah canınızı sağ etsin. Sizə uğurlar arzulayıram. Sevə-sevə baxıram. Çox sağ olun. Arzu Teymurxanlı yazır. Axşamınız xeyir, hər vaxtınız xeyir. Sizə Qubadan salamlar. Əleykə salam. Murat Kaliyeva, Gürcistan'dan salamlar, əleyke salam. Xanım yazın, mən də Uşantıyı sizin sayənizdə tanış oldum. Bakıda Şinyata ait ləvazatlarda satılan dükanda olur. Hətta çəkilə də həbazı var, bütün böyük supermarketlərdə var. Sevi Cəhmədova, salam Aynirə. Allah can sağlığı versin sənə, çox sağ olun. Allah versin, çox sağ olun. Gel salamlar sizi. Salam akşamınız xeyir. Almanya'dan salamlar. Sizi çok beğendik. Çok sağ olun. Rüqar Məmməd Aynur Hanım. Sizi çok sevirik. Çok sağ olun. Xaçmazdan salamlar. Qobri Qobri yazıb. Ayşe'den, Əminə'den sizə salamlar. Bizden de Ayşe'ye, Əminiye çoxlu salamlar olsun. Xadici Həsənova yazır. Zaretkam öldü. Dayı bacım. Allah canını sağ eləsin, baxan gözlərim var olsun. Nərmin Məmmədov yazır, Hollandiyadan sizə salamlar Aynilə xanım, sizi sevə-sevə izləyirik. Çox sağ olun Hollandiya, bütün xaricdə olan Azərbaycanlılarıma çoxlu salamlar, izləyicilərimə salamlar. Niyamana, Aynilə səni sevirək, sizi Şəmkirimizin fəxrisən, çox sağ olun. Allahın qulu yazır, Rusiyadan uzaq da olsa salamlar, gözəl qeyrətli Aynilə xanıma Tümenindən izləyirik. Çox sağ olun. Tümeyle de çoxlu salamlar. Aleyküm salam. Ali Əhmədov yazır. Sizi Qazaqdan, Aktuadan izləyirəm. Allah korusun ailənizi. Çox sağ olun. Söz dizi. Salam Aynilə xala. Sizi çox sevirik. Aleyküm salam. Eminə Gülümsər. Bu da bizim daimi izləyicimiz. Türkiyədən Aynilə xanım. Yenə bəni mesajlarımı hiç bakmadın. Bazı okuyuram birbirinde gelir. Ayten Əsanova salam hanım. Kanada'dan salamlar. Aleyküm salam. Xadice Həsənova salam. Əhmədliyə salamlar. Aynirə xanım siz Şəmkirimizin fəxrisi. Çox sağ olun. Leyla Əzizova axşamınız xeyir. Bakıdan salamlar. Aleyküm salam.
Aynur Bayramlı, salam. Aytən Həsənova, Aynur xanım, imtihana hazırlaşıram. Ey, oxuyum, gedim, can bacı. Allah sizə köməklər, kömək olsun. İnşallah Allahın izniylə keçərsiniz. Seyyid Qarayev, axşamınız xeyir. Demokratik Azərbaycan naminə salam. Bu da bizim daimi izləyicimizdir. Almanya'da salamlayıram sizi bazı. Necəsən, çox sağ olun, var olun. Sizlərə sağ olun ki, bizlərə baxırsınız. Allah vermək olur. Rauf Babazadə, salam. Gözəl ailə, necəsiniz? Əleyküm salam. Çox şirin xanımsınız, çox sağ olun. Salam Aynurə bacı, Vaqif Babazadə, salam. Tamam. Orada yazılara mı? Nurayinə Salmanova, salam Aynurə xanım. Necəsiniz? Şəkidən salam. Əleyküm salam. Aynurə xanım, axşamı xeyir. Dəllərdən salam. Liyaman yazıb. Liyaman. Əleyküm salam. Ayşə Əliyeva, salam. Google, məni görmədiniz Aynurə xanım. Google, Google'ya salam. Salam, axşamınız xeyir. Mən də sizi izləyirəm. Pervaz Həsənova. Niyə bulanıq göstərirək? Elgün Qasımov, sizi çox sevirəm. Allah köməyiniz olsun. Mən də Şəmkirdən gözəl ailəniz var olsun. Allah qorusun. Çox sağ olun. Ay, Əli, kameran sil. Bəlkə kameran orada. Gel, burada kameran sil. Arzu Rüstəmov, salam Aynurə xanım. Əleykə salam. Aynur Bağırov, salam. 520-ci bəyənmə məndən Bakıdan salam. Çox sağ olun, var olun. Oruz Oruzov, salam. Xasmazdan salam daim. Yerlilərinizi sizə salam söyləyir. Əleyki salam. Əsmər, salam. Maqat kanal. Mən xəyalə sizi Voronejdən izləyirəm. Sizi çox sevirəm. Meyriman gözəl ailə. Çox sağ ol, bacı. Voronejdə çoxlu salamlar olsun. Oradan da qonşularıma, bütün yaxınlarımıza, tanıdığımız, bildiklərimizin hamısına salamlar olsun. Aynurə Həsənli yazır. Salam izləsən Aynurə xanım. Sizi dəllərdən salamlayırıq. Salam, əleyküm salam. Azərbaycan, Azərbaycan yazıqlarımı oxumursunuz. Oxuyuram bacı. Murad Qaliyev, Aynurə xanım. Bir baxdı, elə yaxşı qış yeməkləri bişirdiniz. Yenə bişirin, yaxşı olar. İnşallah bacı edərik. Səyyət Abbasov, salam axşamı Sir Aynurə xanım, mən də Aksafaliyam, sizi izləyirəm, çox sağ olun, var olun. Yalnız Kurt, hansı şəhərdənsiniz? Biz Şəmkirdənik. Aytən Əsəva, hello boy, Atan abi, oxudum bazı, sənin ingilizcə yazsan, indi də oxuyuram, çox sağ olun. Məmməd Əliyeva, axşamı Sir bazı, təşəkkürlər. Aytən Əsəva, mən oxuyuram, Əsmər xanım. Ayşə Əliyeva, sizdə bir qız qismət eləsin. Çox sağ olun, bazı. Asker Hüseynov, salam Aynurə xala, biz sizi çox sevirik. Allah sizləri var etsin. Voronejdən hamıya salamlar, çox sağ olun, var olun. Türkan Şirinov, salam. Rəziyə xalaya salam söyləyin. Rəziyə xalaya buradan çoxlu salamlar söyləyirəm, əllərindən öpürəm. Nərmin Məmmədova, Hollandiyadan sizə salamlar Aynurə xanım, sizi çox sevirik. Sizi izləyəndə özümü həqiqətən vətənimdə hiss edirəm, çox sağ olun, var olun. Dostlar, like etdiyinizə görə hər birinizə təşəkkür edirəm, gözəl mesajlarınıza görə var olun. Zakataliya çoxlu salamlar, Ati yazı, Zdravstvuy Aynurə, Zdravstvuy Nurlan Nuru, canım mənim bir dənəm, səni canımda çox sevirəm, hər zaman videolarına baxıram, ancaq rey yazmaq vaxtım olmur. Eyni sizdə özümü görürəm, canım bacım, çox sağ olun, var olun, Allah sizləri qorusun. Emnur Əliyeva, salam Aynurə xanım, çox səliqəlisiniz, çox sağ olun. Surxay Məmmədov, salam xanım, mən də sizi adaşınızdan sizi izləyirəm, çox sağ olun, zəhmətkeş qadınsınız. Elmin Hüseynov, salam, hər vaxtınız xeyir olsun. Nənəmin ləziz resepləri, salam, xoş gəldiniz bacı, Allah razı olsun, çox sağ olun. Mehriban Şafqahını, salam, mümkünsə hər gün video çəkin, yeniliklər edin, çox sağ olun, inşallah. Ömər Məmmətli, abunə olmuşam, hər paylaşımlarınızı səbirsizliklə gözləyirəm, çox sağ olun, var olun. Edite Helle Lomo, ingilizcə başa düşmədim, Just Play Kamer, sizi çox sevirik, çox sağ olun. Orxan Əzimov, Allah köməyiniz olsun, Allah aləmizi qorusun, Allah mənim də anama sizi kimi gəlin, qismət etsin. Ya Rəbbim, Allah sizi bədnəzədən qorusun. Çox sağ olun, var olun. Allah ananızı qorusun. Allah ananızı istədiyinə, gözəl ailəni nəsib etsin inşallah.
Baba Yeva Canbazı indi qoşuldum. Çox sağ olun, xoş gəldiniz. Əli Əliyeva, salam bacı, qaynını Allah şəfə versin, Zərdabdan salamlar, əleykə salam, çox sağ olun. Zamik Zakirov, salam bacım, qurban yazıram, oxuyun, adım Turanə, oğlumun adı Yusif, Asif, Xəlizədir, onlara salam deyin. Bərdədən Turanəyə, Yusifə, Asifə çoxlu, Xədiciyə çoxlu salamlar olsun, xəstədir deyir arası, Allah şəfa versin. İnşallah tezliklə sağlıqlarına qovuşsunlar. Uşaqları qoruyaq. Nana, Gülistandan salamlar. Əleyküm salam. Gülnar Zeynalov. Axşamınız xeyir, hər vaxtınız xeyir. Günay, salam mənim yerlim, şəmkirlərim. Yaşayıram, salamlayıram. Dörd il ailəriyəm. Evladımız yoxdur. İnşallah bazı bu il qismət olsun. Allah sizə də gözəl bir gül bala qismət etsin. İnşallah. Arzumdur. Allah ağzımdan eşitsin. Olmayanların hər kəsə versin. Şimdi də sizə inşallah olar. Üzümüzə gələn bu oruçluq. Allah sizlərə tezliklə bu Ramazan ayı sizləri sevindirsin. Nurlu nurlu yazır. Allah hər zaman sənin ailənə birlikdə hər zaman sizləri süfrə başında etsin. Çox sağ olun, var olun. Aynürə bayram, bayram mavi yazır. Super əlişlərim var bazı. Çox sağ olun. Linda yazır ki, bizdə saat 12 tamamdır. Fərqaynı Hacılı, salam Aynurə xanım. Şəmkirin Qaracəmir kəndindən salamlayırıq. Sizi çox istəyirik, bəyənirik. Görmək istəyirəm yaxından. Çox sağ olun bacı, buyurun, qonağımız olun. Maga kanalı, Aynurə bacı, Allah evladlarınızı qorusun. Mənim bacım Ruhiyeva salam göndərək. Ruhiyyə bacıya salamlar satdırırıq. Çox sağ olun, var olun. Sara Babayeva, necəsiz mənim yuxum gəlir. Bacı, yuxun şirin olsun, ediyat. Asif Tağıyə, mən də sizin daim izləyirəm. Adım Ennarədir, heç bir videonuzu ötürmürəm. Arı yuvası tortunu hazırladım, əla idi. Halal xoşunuz olsun. Ömər, harada öyrənmişiz tortları? Bacı, valla heç aradan öyrənməmişəm. Baxın, bax, belə mən də YouTube kanallarına baxa-baxa, nə bilim, yaxınlardan, ən çox da anam da, yəni bu vaxtın şirniyyatlarda paxlava, şəkər, bura bir də ballı tort, kətə olur, qozlu kətə. Onları bilirdik. Ondan sonra da götürdüm, yasında dostlar, nə bilim, belə baxıram. Mən də sizin kimi kanallardan, nə bilim, resiplərdən baxmanca öyrənirəm. Aynürə Nəsirli, salam Aynürə xanım, sizi çoxlu-çoxlu salam məndən, Göranboydan. Göranboya da çoxlu salamlar. 745 lakdır. Çox sağ olun, var olun, Allah razı olsun. Eytir Efendi, Eziz Bazım, Rusiyadan salamlar, Əliyükə salam. Hərvayna Musayeva, salam Aynürə bazı, Bakıdan, Papanyadan salam. Şəmkirə gəlsəm, sizi gəlib görəcəm, inşallah qismət olsun, gəlin, qapımız açıqdır. Ayşə Əliyevə, bizi də oxuyun bazı, bazı oxuyuram, valla özürü sayın, mesaj çoxdur, mən də bir nəfər oxuyuram hamını. Murad Xaliyevə, salam. Salam, axşamınız xeyir, hər vaxtınız xeyir. Gülşən Eyvazova, salam Aynurə xanım, sizi Biləcərdə izləyirik, daim izləyicinizi. Çox sağ olun, var olun. Ayşə Əliyevə, çox şirin bacısan, çox sağ ol bacı. Nərmin Beyov, salam, necəsən, Ləzgi. Sıqanı pişir bir dəfə, bazı iki dəfə pişirmişəm, ləzgi sıqanı pişirmişəm. Müsal Abduyev, salam Aynurə bacı, Allah qayrıza şəfa versin, çox sağ olun. Ülkər Vediyeva, Allah sizi qorusun, vaxt tapdıqsa baxıram sizin verişlərə, çox sağ olun. Əskər Uğur, Ağcabərdən salamlar, daim izlədinizəm, çox sağ olun. Əli Əliyeva, salam bacı, qaynını Allah şəfa versin, inşallah. Zərdabdan salamlar, Əliyükə salam, çox sağ olun. Sara Babayeva, Bakıya salam olsun. Salam, biz Qazaxıstan. Bu, o, cəl, bu, bir vas matriz, baş demiyə. Amina Hüseynova, spasiba. Salam, Tərayinə Hüseynovaya, səligəlinizə söz ola bilməz, çox sağ olun. Rem yazır, salam, axşamınız xeyir, çox bazarlı xanımsan, Allah sizləri qorusun, Allah can sağlığı versin, təşəkkür edirəm. Nurlan Nuru yazıb, valide xala çox sevirəm, gözəl ailəni, çox sağ ol. Papatiya yazır, salam canım mənim, bu da daim izləyicimizdir.
təmiz qəlbi gözəl bir tanem bazım. Səni Rusiyada yaşayıram. Gələndə sizlərlə görüşəcəm. İnşallah 5 ildə buradayam. Ürəyim oradadır. Qazaqlıyam. Bazım inşallah bizim daimi izləyicimizdir. Papatya xanım adından gedən xanım da. Çox sağ olun. Var olun. Allah razı olsun. Lailə Əliyeva. Salam bazı bismit tortuna nə qədər salıramsa da tortumun yumuru da iyi gəlir. Biskvitdən necə edim ki, iyi gəlməsin. Bazından bunu dəfələrə qeyd eləmişəm. Yumurtanı sarılı, ağırlı bir yerə qırdınız. Suyunu tökün, qaynar su tökün. Heç bir vanil də istifadə etmirəm. Hələ indiyə qədər heç kim demir ki, bizdə biskvitdən iyi gəlir. Su onun o yumurtanın iyini qoxusunu aparır. Mütləq edin. Ömər Məmmətlə harada öyrənmişsiniz şirniyyat tortu. Yenə qeyd edirəm bacı. Necə qeyd etdim. Şirniyyatı, tortu, baxın belə. Öz həvəsim. Bir şeyə ki, həvəsin oldu. Hası iş olsun, o işə ki, həvəsin olur. Dostlar, o işlə adam həvəsi maraqı olanda o işi sevə-sevə tez öyrənir. İsmail Aslanov, Abşeron tortu bişirir zəhmət olmasa, əvvəlki Abşeron küncütlü. Bir dəfə bişirmişəm Abşeron tortunu. İnşallah bir dəfə edərəm. Faberlik, Amirə bazı ördək yaxşı, ördəkdə yaxşı fisincan bişir. Çox dadlı olur. İnşallah fisincan tortunu bir dəfə izləyicimiz bizdən istəmişdi. İnşallah bir dəfə bacarsam onu edəcəm. Ayşə Əliyeva, qatlama bişirin. Biz tərəfdə bişir çörək deyirlər. Hə, bazı bizə də bişir deyirlər ona. Ancaq biz tərəf qatlama deyir. Yəni, mənim ana ata tərəfim, diğer tərəf. Bu Şərkir damatı ona bişir deyilir. İndi bir dəfə inşallah hazırlayaram. Amma 2-3 dəfə hazırlamışıq, kanalımızda var. Sara Babayeva, siz haralısınız? Mənə cavab verin də. Biz Şəmkirliyik, gözəl bazım. Şəmkirli, sırf Şəmkirlinin özüyük. Kamilə Məmmədova, salam. Əleykə salam. Sandal, salam. Hoş gördük. Hoş oldu, canlıya boş oldu. Zemfir anaya, babaya salamlar. Valide anaya salamlar. Əleykə salam. Ev tortları Şirvan. Axşamınız xeyir, hər vaxtınız xeyir. Nurayna Salmanova, Aynurə xanım, zəhmət olmasa şəkər pudra resepti deyərdiniz. Şəkər bura. Bazı inşallah tezliklə, bax bu yaxın günlərdə şəkər buranın canlıda söz verirəm ki, sizə hazırlayacağım. Baxın, indi əgər şəkər bura resepti istəyənlər canlıya qoşularsınız. Bir gün qabaqdan xəbər edəcəm ki, sabah canlıda şəkər bura hazırlayacağım. İnşallah şəkər buranın canlıda sizinlə bölüşəcəm. Sayədə və Hasan, çox gözəl. Yox, indi paylaşım ki, Noruz bayramına da resept götürsünlər. Bu yaxında inşallah tezliyində paylaşaram. Elnur Quliyev, elə biskvit deyin ki, köpü yatmasın. Bazı, əgər baxırsınız, indirsinizsə, mən hazırladığım biskvitlərin hələ indi qədər köpü sönmüyü. Yəni, bunu sizin gözünüzün önündə edirəm, real edirəm. Yəni ki, hələ ki biskvitim mən bir dəfə olsun zayı olmuyor. Düzdür, insanı hamımız elədiyimiz əlimizdə olur, amma olanda olur. Amma ki, hələ ki yaxşı çıxıb. Nailə yazır. Gözəl Aynurə bazı yaxşı ki varsa çox sağ olun. Aytəkin Əliyeva, səbir elədim, oxudur. Oxundu mesaj. Təşəkkürlər, çox sağ olun. Xarı Bülbül TV yazır. Salam, mənim yerlim, adaşım. Səni çox sevirəm, çox sağ olun. Aynurə Yüksünova, salam, axşamınız xeyir. Sizi görən boydan ateşli salamlar. Aleykə salam. Məriyyəm Mustafa Zaydə, axşamınız xeyir bazı. Aleykə salam. Azərbaycan yazır, Emnur Quliyev bişirəndə duxovqada lahmac, omuz köpü yatır. Emnur Quliyev bişirəndə duxovqada tofqa atma. Onda köpü, hə, ona cavab yazır. Ümid Azərbaycan, salam Aynur xanım, siz çox sağ olun, sizin nətərsiniz. Aytəkin Əliyevə yazır, şəkər bura çox gözəl alınmışdır keçən il. Bazım, mən resepim çox sayıdədir, həm ucuz başa gəlir, həm də ki, həftələrlə, aylarla qalsın nə dadını, nə keyfiyyətini, effektini itirmir. İnşallah hazırlayaram, baxarsınız. Sara Babayeva, tortu neçə manata bişirirsən? Bazı tortlar fərqlidir, mən tortu demək kilogramla etmirəm, gözə yarıb belə baxıram tortun şəklinə, gözə yarıb da qiymət deyirəm, yəni, haradan gəldi qiyməti deyirəm, hamını nəzərə alam ki, birinin var, birinin yox. Mən çox bağlısını deyiləm, yəni istəyirəm ki, hamı dolanır, hamı istəyir dolansın.
Aynı nesildə hamının yazımı oxudum, mənim yazımı oxumadım. Canay bacılar, valla oxuyuram hamınızı. İlkin Cəfərli salam, əleyküm salam. Tərgən Hacılı, Aynı bacı, Qaracəmirdən salamlayırıq. Bizə də gəlin, çox gözəl hazırlayırsınız, möhtəşəmsiz inşallah, qismət hər kəsə. Bazı şirniyyət müəlliməyiniz olubmu? Ömər Məhmədli, xeyir bacı. Ümid Azərbaycan yazı, nə yaxşı ki varsınız, çox sağ olun, sizlər də yaxşı ki varsınız. Turaynə Məsimova, salam, sizin qayınınız, baldızınız var mı? Qayınım yoxdur, iki baldızım var. Xədiş, salam bacı, xoş gördük, Bərdədəndir bu bacımız. Nəniyə çoxlu salamlar çatdırın, Xədicə bacı, nəniyə salamlarımızı çatdırın. Nənənin əllərindən öpürük, nənənin gözlərindən öpürük. İnşallah qismət olsun, biz də nənə ilə görüşək. Yazır axşamı xeyir Ayla xanım, sizi çox sevirik. Bərdədən Günel Sami qardaşınızın atanız da bizə qonaq olmuşdu. Bilirəm bacı, izləmişdim. Çox sağ olun, qonaqpərvərliyiniz üçün çox sağ olun. Nənənin çoxlu-çoxlu bizim əvəzimizdən öpün, əllərindən bizə salamınızı çatdırın. Nənə bizə canlı da baxırsa, çox sağ olun deyirik. Bakıdan sevgilər, əleyküm salam. Tortu neçə manata bişirsiniz bacı, oxudum bunu. Düyərlidən izləyirəm. Ailənizə salamlar. Başda böyüklər olmaqla İntizar Gülməmmədov yazır. Gülmuradov. Çox sağ olun. Düyərliyə salamlar. Şirvandan salamlar. Rüya yazır. Əleykə salam. Sədaqət Həsənli. Salam gözəl bazım. Əleykə salam. Dərvayna Musayla. Salam ailə bazı. Bakıdan Papalindən. Bunu oxudum. Aytən Mehdi və salam. Axşamınız xeyir xanım. Necəsən Bakıda yaşayıram. Özüm görən boyuyam. Çox gözəl hər tərəfli xanımsız. Sizi çox bəyənirəm. Çox sağ olun. Aynıra kameranı düz çəkmir. Yarım ekrandır. Tomar 750 da daim izləyicimizi. Çox sağ olun. Gələn boydan salamlar. Əleyküm salam. Bir gün şəkərbə hazırlasanız mən heç cür hazırlaya bilmirəm. İnşallah qeyd elədim bacı. Bizi izləməyə davam edin. Şəkərbəni canlı da hazırlayacağım. Salam İzbaku, Burgus Sivsiq, əleyküm salam. Salam axşamı xeyr, əziyyətdən keçib deyərdiniz, tortun bir kilosu neçəyə satırsınız? Bacım, mən qeyd elədim, kilo ilə etmirəm, gözə yar edirəm. Arzu Teymurxanlı, axşamınız xeyr, hər vaxtınız xeyr. İlkin babaya və daim izləyicimizdir. Bu da gözəl ailə, əllərin qızıl Danilə xanım. Mən sizin daim izləyicinizdən bilirəm, çox vaxt. Edib yaza bilməsəm, həmişə like edirəm. Çox sağ olun, var olun. Dostlar, bir-bir-bir tez-tez oxuyuram. İncimiyin yazdıq mesajlar çoxdur. Bir də ki, qurmayan şəkər bura desək deyil. Bazı şəkər buranı qeyd elədim. Canlı da paylaşacağım. Tezliklə, bax, bu inşallah bu 3-4 gündə şəkər buranı canlı da açaram. Sağlıq, sağlamaqlıq olsun. Arzu Rüstəmov, salam Aynı xanım, mənim salamımı deyərdiniz. Biz Rusiyada yaşayırıq, Tərtərdən salam deyin. Rusiyada yaşayan Tərtərlilərin hər birinə salamlarınızı çatdırırıq. Çox sağ olun, var olun. Allah sizləri qorusun. Müsahilə Heydərov, Gəncədən salam, mənim mesajımı oxumadın. Əliyyəkə salam. Dostlar, çox sağ olun, əlində qədər like var. Fatimə Əskəndirov, salam Aynı xanım, çox bacarıqlı və 782. Çox təmiz sərgəlisiniz, çox sağ olun dostlar, var olun, Allah razı olsun, Allah sizləri qorusun. Çox şad oldum ki dostlar, sizlərlə tanış olduq, sizlərlə canlıda olduq. Çox-çox üzr istəyirəm, hər kəs üzrlü saysın, kimin mesajını oxumadımsa, bütün bölgələrə, bütün daim izləyicilərimizə, yeni qoşulan izləyicilərimizin hər birindən salam olsun. Hər kəsin Allah ailəsini, balalarını, yaxınlarını qorusun. Hazırladıqları hər kəsin şirin ağızla, şirin neymətlə qismət olsun. Kim nə hazırlayır, halal-halal xoş olsun. Bizlərdən resept götürüb hazırlayırsınız. Mən də sevə-sevə sizlər üçün paylaşıram. Çox sağ olun. Mən də istəyirəm ki, sizlər də bizdən dəyərlənərsiniz. Hər kəsə çox sağ ol deyirəm. Bir saat var mı canlıdayıq? İki saat mı canlıdayıq? Çox sağ olun dostlar. İki saat sizlə necə gəldi, keçdi, bilmədim. İki saat üstəydim. Allah sizləri qorusun dostlar. İnşallah yenidən sizlərlə görüşmək bizə qismət nəsib olsun. Allah amanında olun, var olun. Hər kəsə öpürəm. Gecəniz xeyrə qalsın. İnşallah tezliklə canlı olaraq. Etdiyiniz like-ları da dostlar halal edin. Çox sağ olun.
büyüklerimin ellerinden, balacaların gözlerinden öpürüm. Çok sağ olun, var olun. Geceniz hayırlı olsun. Allah amanında.